Zaqatalada dönərdən kütləvi zəhərlənmə baş verib. Hadisə ilə bağlı Zaqatala rayon prokurorluğunda araşdırma başlanılıb. Küçə yeməkləri niyə təhlükə yaradır? Əlaqədar qurumlar harda məsuliyyətsizlik edib? Yaxın oturun, sabah saxlamadan bu suallara bir gecə baxdıraq. Axşamınız xeyir. Ötən gün Zaqatala rayonunda vətəndaşların kütləvi zəhərlənməsi faktı qeydə alınıb. Belə ki, dünən axşam saatlarında 40-a yaxın vətəndaş zəhərlənmə əlamətləri ilə Zaqatala rayon mərkəzi xəstəxanasının təcili yardım şöbəsinə müraciət edib. Faktla bağlı təbibdən bildirilib ki, 21-i qadın, 13-ü kişi olmaqla 34 vətəndaş rayon xəstəxanasının təcili yardım şöbəsinə daxil olub. Zərər çəkənlərə zəruri tibbi xidmət göstərilib. 16 nəfər ambulator müalicə məqsədi ilə evə buraxılıb. Zərər çəkmiş yeniyetmələrdən ikisinin babası bildirib ki, zəhərlənməyə dönər səbəb olub. Nə bəla zərərdir? Dönər yiyiblər. Nə dönər yiyiblər? Mənim toyuğum dedir. Toyuğum pazarın içində. Zəhərlənmənin qeydə alındığı müəssisələrdən birinin sahibinin sözlərinə görə problem dönərin hazırlandığı toyuq ətindədir. Bu gün bir 200 nəfərə dönər satılıb. Öz kollektivimizdə yemişik. Mən də yemişəm ki, əmin olum deyə, problem yoxdur deyə. Zəhərlənmə 5-6 nəfərdə olubdur. İnşallah yaxşı olurlar. Toyuq dönəridir, yəni toyuğun problemidir. Zaqatala rayon prokurorluğunun məlumatına görə ilkin ehtimallar rayon sakinlərinin quş əti tərkibli qidadan zəhərləndiyini göstərir. Zəhərlənmənin səbəbini müəyyən etmək məqsədi ilə İAŞA obyektindən qida nümunələri götürülərək ekspertizaya təqdim olunub. Məsələ ilə bağlı Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi də məlumat yayıb. Agentlikdən bildirilib ki, baş verən hadisənin səbəbləri, həmçinin qida zəhərlənməsinin olub-olmaması ilə bağlı araşdırmalara başlanılıb. Bu, dönər və küçələrdə əlüstü hazırlanaraq satılan bu kimi digər qidalardan zəhərlənmə ilə bağlı ilk fakt deyil. Xatırladaq ki, ötən ilin oktyabr ayında Binə qəsəbəsində 23 az yaşlı da məhz dönərdən zəhərlənmişdi. Bu faktlar küçədə tez hazırlana bilən qida növlərində keyfiyyət məsələsinin hər zaman aktual olduğunu göstərir. İşə qeyri-peşəkar yanaşma və İAŞA obyektlərinin sahiblərinin səhlənkarlığı ucbatından fast foodların yarada biləcəyi təhlükəni nəzərə alıb, məsələyə aydınlıq gətirməyə çalışacağıq. Fast foodların hazırlanmasına və məkanların sanitariya normalarına nəzarət necə həyata keçirilir? Əlüstü hazırlanan yemək növlərinin zəhərə çevrilməməsi üçün nələrə diqqət etmək lazımdır? Küçədə hazırlanaraq satılan yeməklərdən zəhərlənən vətəndaş hüquqlarını necə qorumalıdır? Bugün sabah saxlamadan fast foodlarla bağlı bir çox suallara aydınlıq gətirməyə çalışacağıq. Bəli, sujetdə qeyd olunduğu kimi bir çox suala cavab axtaracaq. Əsas sualımız isə odur ki, küçə yeməkləri nə zaman təhlükəli olur, nə zaman insan həyatı üçün risk yaranır. Təbii ki, Zaqatalada baş verən kütləvi zəhərlənmə gündəm oldu və biz də bugün sabah saxlamadan bu mövzunu müzakirə edirik, müzakirəmizdə iştirak edirlər. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdiri Elşad Cəbrayılov. Toksikoloq İsmail Əfəndiyev. Funksional tibb həkimi Şumarə Qaracayeva. Qida üzrə mütəxəssis İradə Hüseynli. Hüquqşünas Rəhim Xoyski. Sosiolog Naib Niftəliyev. Və biz müzakirəmizə keçməmişdən əvvəl telefon bağlantımız olacaq. Telefon bağlantısında isə Zaqatala rayon Mərkəzi Xəstəxanasının təcili və təxirəsi alınmaz tibbi yardım şöbəsinin müdiri Şəkəran Bayramovadır telefon bağlantısında. Şəkəran xanım, axşamınız xeyir. Axşamınız xeyir. Biz istərdik bizə məlumat verəsiniz. Ötən gün biz mediadan, saytlardan bu xəbəri oxuduq, amma sizdən daha ətraflı məlumat almaq istəyərdik. Neçə nəfər müraciət etdi xəstəxanaya, neçə nəfərin vəziyyəti daha pis idi, ümumilikdə hansı işlər görüldü, ətraflı məlumatı sizlər eşidək. Aha. Dünən təxminən 17-40 radələrindən başlayaraq şübhəlilər xəstəxanaya daxil olmağa başladılar. Belə ki, ümumi sayları 34 nəfərdir. Xəstələrdən 15 nəfəri uşaqdır. Hər birinə zəruri tibbi xidmətlər göstərilmiş, nəzarətdə saxlanmışdır. Xəstələrin vəziyyəti stabil olaraq qiymətləndirilmiş və bugün gün ərzində xəstələr ambulator evə yazılmışdır. Yəni, xəstələr içərisində ağırlaşma halları qeydə alınmamışdır. Xəstələr hamısı dönəri eyni yerdən aldığını bildirdi, yoxsa bu fərqli məkanlardan alınmışdı? Yox, müraciət edən xəstələrin hər biri eyni yerdən qidalanmalarını anamnezlərində bildirmişdilər. Onların evə yollanarkən vəziyyətləri qənaətbəxş idi mi?
Bəli. Eyni gündə mi bıraxıldı hamısı? Buyurun, buyurun, davam edin Şəkilən xanım. Xəstələrdə hemodinamik göstəricilər normal idi. Qanın ümumi və kimyəvi analizləri olunmuş, analizlərdən nəzərə çarpacaq dəyişikliklər qeyd edilməmişdi. Yəni, vəziyyətləri stabil olduqları üçün evə ambulator yazılmışdı. 34 nəfərin arasında vəziyyəti digərindən daha ağır olanı var idi mi? Yoxsa hamı eyni vəziyyətdə idi zəhərlənməsi? Eyni vəziyyətdə. Şəkilən xanım, bir də bir məlumatı da dəqiqləşdirək sizdən. Müraciət edənləri ötən gün mü buraxdınız? Yoxsa hamısı, məhz 34 nəfər bugün evə buraxılıb? Bugün evə buraxılmışdır. Nəzarətdə saxlanmışdır hər biri. Aydın da biz təşəkkür edirik sizə və tamaşaçılarımıza xatırladırıq ki, bizimlə telefon bağlantısında Zaqatala rayon Mərkəzi Xəstəxanasının təcili və təxirə salınması tibbi yardım şöbəsinin müdiri Şəkəran Bayramova idi və biz studiyamızda Elşad bəyə tutacağıq. Sizin məsələ ilə bağlı münasibətinizi öyrənəcəyik. Çünki axşam dərhal açıqlama verildi ki, məsələ ilə bağlı araşdırma aparılıb və araşdırmalar nə deyir? Vurğuladığınız kimi dünənki tarixdə məlumat daxil oldu. Zaqatala rayonunda fiziki şəxs Fətəliyev rəstoran məxsus olan Şef Dönər obyektində dönərdən zəhərlənmə halı. Bizim agentliyin Şəki Zaqatala regional bölməsinə əməkdaşları dərhal hadisə yerinə yollandılar. O cümlədən də xəstəxanada xəstələrlə profilaktik və izahat işlər aparıldı. Onlardan əldə olunan məlumata əsasən həmin şəxslər ancaq dediyimiz kimi həmin fiziki şəxsə məxsus olan Şef Dönər yaşı obyektindən aldıqları. Amma mətbuatda əvvəlcə yayılan ilkin məlumat bundan ibarət idi ki, yəqin ki, hər biriniz bu məlumatla tanış olduğunuzda ilkin məlumat belə idi ki, məhz fərqli-fərqli yerlərdən alınan dönərləri yiyən sakinlər, Zaqatala sakinləri zəhərlənib. Bugün isə verilən məlumat belədir ki, hər kəs bir nöqtədən alıb. Elədir, bəli. İlkin mərhələdə elə məlumat yayılmışdı, lakin tərəfimizdən aparılan araşdırma zamanı və izahat işlərindən əsasən müəyyənləşdirmişdir ki, bir yerdən alınıb, qeyd olunan şəxsə, sahibkərə məxsus olan dönərxanadan və toyuq dönəri olmuşdur. Dərhal agentliyin əməkdaşları hadisə yerinə olmuş və həmin toyuq dönərindən, o cümlədən sətlərdən, avadanlıqlardan və əməkdaşlarından, sahibkarın işləyən şəxslərindən əllərindən yaxma nümunələr götürülmüş və agentliyin tabindəki qida təhlükəsizliyi institutunun laboratoriyasına təqdim olunmuşdu nümunələr. Bu laboratoriyalar, yəni bir gün ərzində və yaxud da ki, saatlarla nəticələr çıxırmı? Xeyr, neçə müddətdə bəlli olur? 2-3 gün ərzində bu cavablar bəlli olacaq. Yəni, bu cavablar bəlli olmadan biz artıq müəyyənləşdirmişik ki, məhz həmin o müəssisədən, həmin o bir nöqtədən olub zəhərlənmə. Bəli, çünki dediyim kimi, qeyd olunan o şəxslərdən alınan izahat əsasən eyni yerdən aldıqları o zaman niyə məhz ondan əvvəl məlumat yayılmışdı ki, fərqli yerdən? Yəni, biz bugünə kimi mediada yayılan məlumatlarda, hətta orada iştirak edən, yəni zəhərlənmə halının yaxınları da bildiriblər ki, fərqli-fərqli yerlərdəndirlər. Günən fərqli yerdəydi. Bugün... Hətta təbib də məlumatı belə verirdi ki, müxtəlif satış nöqtələrindən alınan dönərlərdən zəhərlənib. Bu xəbərin mənbəyini araşdıra bilmisinizmi? Açığı araşdırmamışıq. Sadəcə biz qeyd etdiyimiz kimi də, yəni bu hadisələrdə daha çox sahəyə nəzarət edən qurumla dəqiqləşmə aparılması daha düzgün olardı. Çünki ilkin mərhələdə verilən izahatlar və fikirlər ondan ibarət fərqli yerdən alınıb. Lakin dediyimiz kimi kim verir bu izahatı? Bizim həmin o zəhərlənən şəxslərdən alınan izahatlar əsasında müəyyənləşdirilib ki, bir yerdən alınıb. İlkin məlumatı onlar verməmişdimi? Xeyr. Yəni, ilkin məlumat mətbuata necə gedib, onu biz bilmirik. Bizim əsas öz əməkdaşlarımızın verdiyi məlumata əsasən zəhərlənmə diaqnozu ilə xəstəxanaya yerləşdirilən həmin şəxslər həmin ünvanı qeyd edirlər ki, oradan alınıb. İstənilən halda Zaqatalada artıq digər dönərxanalarda bir reyd, monitoring başlanıbmı? Açığı mətbuatda qeyd olunmuş ki, bir sıra dönərxanaların fəaliyyət dayandırılıb, lakin belə deyil, hal-hazırda dönərxananın fəaliyyət dayandırılan həmin şəxsə aid olan Şef Dönər obyektinin fəaliyyət dayandırılıb. Çünki orada biz qanunvericilə bugünkü tarixdən artıq yoxlama aparmışıq plandan kənar, Ədliyyə Nazirinin reyestrinə müraciət etməklə və ondan sonra oradakı mövcud sanitar gigiyenik vəziyyətin qeyri-qənaətbəxş olduğunu müəyyənləşdirmişik və bu baxımdan da obyektin fəaliyyəti dayandırılıb. Sizin sistem ümumiyyətlə necə işləyir? Akta nümayəndələri daha əvvəl bu yerə bir baxış keçirib, orada qaydalarla işləmədiklərini müəyyən edə bilməzdimi? Nə yaxşı ki, o 34 nəfərin vəziyyəti o qədər də ağır olmayıb. Amma təsəvvür eləyək ki, uzaq olsun, daha ağır vəziyyət ola bilərdi. 34 nəfəri birdən itirə bilərdik. Baxın, bu nə qədər ağır fəsad deməkdir?
Qeyd edim ki, agentlik tərəfindən nəzarət tədbirləri qanunvericiliyə uyğun şəkildə həyata keçirilir. Yəni, sahibkar sahəsində aparılan yoxlamaların tənzimlənməsi və sahibkarların maraqlarının müdafiəsi haqqında qanun var və həmin qanun əsasən yoxlamalar planlı və planlı kənar aparılmalıdır. Planlı yoxlama noyabr ayının birinə qədər biz harda 2024-cü növbəti il ərzində hansı obyektlərdə yoxlama aparacağımızı müəyyənləşdiririk və bu barədə məlumatları Ədliyyə Nazirinə təqdim edirik. Ədliyyə Nazirinin reyestrinə daxil edilir. Və həmin növbəti ildə də həmin o tarixlərdə göstərdiyimiz müddətlərdə yoxlamanı həyata keçiririk. Yəni bununla sahibkarın özü də məlumatlı olur. Çünki o sahibkar girib öz reyestrində və yaxud da ki, müvafiq məlumatları əldə edib ki, orqan bunu nə vaxt gəlib yoxlayacaq, hansı tarixlərdə. Bilir ki, sabah aktın nümayəndələri gələcəklər müəssisəyə. Bu planlı yoxlamadır, bəli. Planlı kənar yoxlamada isə qeyd olunan kimi həm mətbuatda gedən məlumatlar əsasında, həm istehlakçılardan daxil olan şikayətlər əsasında, o cümlədən dövlət və bələdiyyə orqanlarından daxil olan məlumatlar əsasında, o da Ədliyyə Nazirinin reyestrində müraciət etməklə müvafiq çıxarış əldə edildikdən sonra yoxlamalar həyata keçirilir. Qısası, gərək 34 nəfər zəhərlənə ki, bir sahibkarın bir yerdə öz başınalığının qaydalara riayət eləməməsinin üstü açıla. Xeyr, mən elə deməzdim, agentlik tərəfindən qeyd olunan obyektə 2023-cü dekabr ayında nəzarət tədbirləri həyata keçirilib, plandan kənar yoxlama olub. Bildirim ki, agentlik tərəfindən mütəmadi olaraq monitorinqlər həyata keçirilir. Həm ticarət şəbəkəsində satış həyata keçirilən məhsullardan nümunə götürülür, o cümlədən də dönərlərdən. Məlumat üçün bildirim ki, 2022-ci ilin dekabrından və 2023-cü fevralına qədər 193 nümunə götürülmüşdür ölkə ərazisində fəaliyyət göstərən dönərxanalardan. Dönər ət və toyuq nümunələrindən bunlardan 20-si uyğunsuz çıxmışdı təhlükəsizlik göstəriciləri baxımından. 2023-cü ilin noyabr ayında da qeyd olunan reydlər həyata keçirildi. Xüsusən də bu məktəbə yaxın ərazilərdə yerləşən dönərxanalardan. O cümlədən də bu həmin şəxsə sahibkərə məxsus olan obyektdə də biz nümunə götürmüşdük və nümunənin nəticəsi mənfi çıxmışdı. Ekoli aşkar olunmuşdu. Və bununla bağlı olaraq da biz planlı kənar yoxlama açmışdıq həmin obyektdə. Yoxlama həyata keçirilmişdi, inzibati müəssisə tədbiri görmüşdü, ondan əlavə də müəssisəyə nöqsandan aradan qaldırılmasından icrası məcbur göstərişlər verilmişdir. Nəticədə nə oldu? Nöqsandan aradan götürülübmü? Eyni zamanda həmin obyektdə də biz riskin dəyərləndirərək 2023-cü ilin may ayının 13-ünə gələn həftə üçün biz yoxlama təyin eləmişdik. Keçən il planlaşdırmışdıq yoxlamanın may ayında keçirilməsi üçün. Təəssüflər olsun ki, sahibkar verilən iradlardan nəticə çıxartmayıb və qeyd olunan sanitar-gigiyenik tələbləri pozaraq yenə də fəaliyyətini davam etdirib. Mən bu yerdə bir hüquqşünas fikri almaq istəyirəm. Rəhim bəy, baxın, monitorinqlər keçiriləndə nələrinsə qaydasında olmadığını deyilir. Sahibkara bildiriş verilir və s. və ilaxır. Amma biz, tələbəmiz, övladımız bu barədə məlumatlı deyil. Biz sahibkarın vicdanına deyək ki, buraxırıq işi ki, o bunu düzəldər ya düzəltməz ya gərək 34 nəfər zəhərlənə, həyatı təhlükə yaşana ki, məsələ yenidən gündəmə gələ və yaxud obyekt bağlana. O vaxta qədər hər hansı bir bildiriş deyə bəlkə həmin müəssisə üzərinə vurulmalıdır ki, standartlara cavab vermir, qaydalara uyğun hazırlanmır burada qidalar. Yəni, belə bir çıxış yolu mümkünmü? Qanun bununla bağlı bizə hər hansı imkan verirmi? Qanun ümumiyyətlə həmişə zərurətdən yaranır. Yəni, hər hansısa bir problem olur və o problemə uyğun şəkildə yeni qanunlar qəbul oluna bilər. Yəni, bütün tarix dövründə, yəni belə olub. Hər hansısa bir hadisə olur, ona əsasən yeni qanun fikirləşirlər ki, belə bir şeydir. O, siz dediyiniz məsələ təbii ki, ola bilər. Bunu təbii ki, müzakirə eləməlidir. Milli Məclis müzakirə eləməlidir. Dönərdən zəhərlənmələr birinci hal deyil. Təbii ki, birinci hal deyil. Amma mən düşünürəm ki, burada biz çalışmalıyıq hər şeyin təqsirsizlik prezumsiyasını qorumalıyıq. Yəni, biz bilmirik ki, hələ konkret olaraq məhz həmin obyekt, yəni bu şəxs barəsində heç bir məhkəmə qərarı yox, istintaqın qərarı yox. Yəni, biz bilmirik ki, sırf həmin obyektdə baş verib. İzahatlarda da indi mətbuatdan oxuduğumuz qədər tutuşduranda görürük ki, fərqliklər var, bir gün belə deyilir, bir gün elə deyilir. İndi onu təbii ki, istintaq özü müəyyənləşdirəcək bütün halları. Çox güman ki, istintaq orqanları Cinayət Məcəlləsinin 200-cü maddəsi ilə istehlakçını aldatmaq və s. və ləxir. O, həmin maddə ilə cinayət işinə başlayıblar və biz məsələyə məncə bir tərəfli baxmayaq da. O, bir məsələ var, deyir ki, şah, vəzir və qulu gedirlər meşəyə. Meşəyə gedəndə birdən ayı çıxır bulan qabağına. Ayı deyir ki, üçümüzdən ikisini yiyəcəm də. Şahla vəzir qula baxır. Qul qayıdır ki, biri tutaq ki, mən. Bəs ikincisi. İndi tutaq ki, biri dönərçi. Bu dönərçi bəs bu əti alır hardansa, bu əti sertifikat verilir, ət gömrükdən keçir, xaricdən gəlibsə. Yəni, bunlar çox geniş məsələlərdir. Bunların hamısını araşdırmaq lazımdır. Bu dediyi yəni, açıqlama verdi və bildirdi ki... Məsələn, indi məsələyə kazus kimi yanaşsaq, yəni hadisə kimi. Yəni, mən istəyirəm ki,
İstər zərər çəkənlər, ümid edirəm ki, mənə düzgün başa düşəcəklər. Ola bilər, onların həssas bir vaxtdır. Həmçinin bu mövzuya həssas yanaşanlardır mənə düzgün altında. Çünki hüquq baxımından hələ məhkəmə qərarı olmadı. Biz şəxs barəsində nəsə danışa bilmərik. Biz kompleks yaşasa kazus kimi fikir bildirə bilərik. Tutaq ki, həmin hadisədə, gəlin belə baxaq da, tutaq ki, hadisə dönər ətindən baş verir. Tutaq ki, son nəticədə belə bir ekspert rəy verdi, falan beş məkan, hamısı belə məhkəmədə qərar. Burada biz baxmalıyıq ki, o əti alan adam, məsələn dönərçi, əgər əti düzgün yerdən alıbsa, düzgün sənədlərlə alıbsa və onu düzgün şəraitdə saxlayıbsa və sonda nəticədə ətdən problem çıxıbsa, artıq o şəxsin heç bir məsuliyyəti yoxdur. Çünki şəxsin əti yoxlamaq deyə bir laboratoriyası və s. ona o inanır ki, qida agentliyi ona sənəd verib, o əti gedir rahat bir şəkildə alır və satışı ilə məşğul olur. Amma yox, məsələn, sənəd qaydasındadır. Amma bu əti düzgün saxlamayıb və onun nəticəsində ətə bir zərərdir və təbii ki, şəxs məsuliyyət daşıyır. O zaman, məsələn, pul indi o əməlin detallarına tam da girib mövzunu, belə deyək də, vaxtı çox almaq istəmirəm. O pul cərməsini atmış, 7 ilə qədər azadlıqda məhrum etməklə cəzalandırıla bilərlər həmişə. Amma biz məsələyə başqa bir tərəfdən də baxmalıyıq da. Bu əti tutaq ki, alıb bu adam. Kimdən alıb bu əti? Hansı sənəddən alıb? Müsahibəsində özü qeyd elədi ki, sertifikasiyası olan müəssisənin ətini alıb. Hə, indi prokurorluq orqanı problem toyuqdadır deyərək bildirdi hətta. Biz bilmirik, bəlkə mayonezdədir. Məsələn, hamısının içində mayonez vurulur da. Yəni şəxslər ehtimal edir ki, ətdədir problem. Yəni ekspertiza rəy verməlidir bundan bağlı. Yəni hüquq orqanlarının, hüquq mühafizə orqanlarının belə bir araşdırma çəkir. Ekspertizadan rəy alır və rəyin nəticəsində istintaq aparırlar. O rəy verilməlidir ki, bu mayonezdəndir, tomatdandır, pomidordan olub, xiyardan olub. Onun içində nə qatılır da? Yəni ətdəndir, bəlkə çörəkdəndir, məsələn, bilinmir də. Və mən inandırıcı gəlmək ki, o hadisənin vaxtına baxmaq lazımdır. Çünki 34 nəfər, yəni bir gündə bir donarxana 34-dən çox donar satır da. Yəni inandırıcı gəlmək ki, bir də, yəni bu hansı saatda baş verib, yəni bu zəhərlənmə faktı. Donarxananın sahibi mətbuata bildirib ki, biz həmin gün 200-ə qədər donar satmışıq. Hə, yəni iki, bax ona gətirmək istəyirdim ki, heç o açıqlamanı dinləmə. Yəni məntiqdir də. Yəni 200 adamdan cəmi məhz 34 adamdır. Təbii ki, həkimimiz daha yaxşı fikir bildirə bu barədə. Mən indi o barədə mütəxəssis deyiləm. Ola bilər ki, hər hansı orqanda başqa cür effekt verir, digərləri isə buna daha dözümlü olurlar. Amma burada biz ehtiyatsızlıqdan, məsələn, tutaq ki, həmin o sənədi verən qurum var. Sonda, məsələn, gəlin, indi məsələyə bu bir tərəfdən baxaq da. Tutaq ki, sənəd doğrudur, dönərçinin heç bir problemi yoxdur, əti düzgün saxlayıb və problem də ətdədir, tutaq ki, ətə alıb. Və burada artıq məsuliyyət sənədi verən vəzifəli şəxsin, Cinayət Məcəlləsinin 314-cü maddəsidir. Sənədi verən məsuliyyətli şəxs kimdir? Səhlənkarlıqla bağlı ona və həmçinin o əti satan ki, bu şəxsə kim ki satıb, onlar ikisi məsuliyyət edir. Amma baxın, onlara da 7 ilə qədər Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin nümayəndəsi bildirir ki, həmin o dönərçi, belə deyək, o dönəri ora doldurarkən, əti ora doldurarkən səhlənkarlığa yol verib. Qaydalara riayət edir. Bildi. Yəni bunu son nəticədə. Yəni qida agentliyi təbii ki özünü müdafiə edəcək. Donar satan özünü müdafiə edəcək. Həmçinin zərər çəkənlər də özlərini müdafiə edirlər. Hər kəs özünü müdafiə edən bir açıqlama verirdi. Bu çox normal bir şeydir. Yəni hər kəs özünü müdafiə etməlidir. Son nəticədə ekspertiza rəy verəcək və onun nəticəsində hüquq mühafizə orqanları qərar verəcək və məhkəməyə göndərəcəklər. Məhkəmə qərarı ilə məsələ ya xitam veriləcək ya da ki bir qərar verilib kimlərsə cəzalandırılacaqlar. Ona görə mən fikirləşirəm ki biz təqsirsizlik prezumpsiyasını, xüsusilə qida agentliyi təqsirsizlik prezumpsiyasını pozur. Çünki hətta orada digər sahibkarların hüquqları da pozulur. Məsələ bilirsiniz nədədir? Təsəvvür Zaqatala bir balaca bir rayondur. Bir donərxananın üstünə düşmüşük. Orada bir özün cürə bir 5-6 dənə donərxana vardır. Lap 10 dənə olsun. Artıq o biri digər donərçilərini də alıveri öldü də. Yəni bu adamlar, bu ta ki bu qərar çıxana qədər, dönərdə nə baş verib olana qədər, hamı fikirləşəcək ki, neçə adam görəsən dönərxanaya ət bağlayır ki, yəqin ki, bunların hamısına eyni adam əti verir və o biri digər sahibkarların da hüququ pozulur. Ona görə təqsirsizlik prezumpsiyası o qədər önəmli şeydir ki, məsələn, sadəcə olaraq açıqlama belə verilməlidir. Zəhərlənmə faktı qeydə alınıb, faktla bağlı araşdırma gedir. Yəni bu sonda məlum olmalıdır. Yəni məsələ bağlamamalıdır deyirsiniz. Bəli, artıq da bütün mətbuat, qida agenti, dövlət orqanları, mətbuat hamısı təqsirsizlik prezumpsiyasını pozublar da. Yəni şəxs özü orada hətta açıqlamasında deyir ki, ətdəndir də problem. Yəni sahibkar belə bir təxminə açıqlama verdi ki, güman edir. Hətta şəxsin özü. Amma siz nə gözləyirsiniz ki, belə, mən nəyisə qaydanı pozdum, bundan baş verdi. Şəxsin özünün qəbul etməsi belə hadisəni onun törətməsi demək deyil.
Yəni ola bilər ki, şəxs özü də ehtimal eləyir, düşüb panikə, qorxur, deyir ki, bəlkə məsəl üçün də mən eləmişəm bunu. Mən nədir günah? Üzr istəyirəm hamıdan. Sonra ekspertlər rəy verir ki, qardaş, səndə bir şey yoxdur falan məsələdir. Yəni ona görə təqsirsizlik prinsipini qorumalıyıq bu məsələdə. Xüsusilə də dövlət orqanları bunu qorumalıdırlar. Zərər çəkən açıqlama verə bilər ki, mən dönərdən zəhərlənmişəm. Məsəl üçün o onun hüququdur, özü bilər, deyir də. Amma dövlət orqanları və mətbuatın üzərində böyük vəzifə düşür ki, digər sahibkarların da hüquqlarını nəzərə alsınlar, həmin şəxsin özün hüquqlarını nəzərə alsınlar. Belə olmaz axı. Əlavəniz varmı? Mən dəqiqləşmə aparmaq istəyirəm. Hörmətli hüquqşünasımız bildirir təqsir prezumsiyası ilə bağlı. Bizim əməkdaşlarımız sadə nümunəni götürüb laboratoriya verib gözləməyiblər. Bizimkilər eyni zamanda agentin əməkdaşları yerində baxış keçirib qida obyektinin sanitar gigiyenik vəziyyətini qiymətləndiriblər. Yəni kifayət qədər orada pozuntular aşkarlanıb. Yəni burada həm məhsulun defrostasiyası olunmasından, yəni donun açılmasından tutmuş emal mərhələsinə qədər, hətta bişirilməyə qədər orada problemlər aşkar olunub. Mən sizə bir şey bildirim ki, yəni burada ətin sənədin olması yəni onun təhlükəsizliyinə zəmanət verir. Amma eyni zamanda da onu emalla məşğul olan şəxs sahibkar qida sahəsinin texniki normativ tələblərinə riayət etməlidir. Məsələn, bir ətin dönər kababının bişməsi üçün tələb olunan dərəcə 65-75 dərəcə Selsiyd olmalıdır. Yəni bu düzgün qaydada bişirilmədiyi halda qeyd olunan xəstəliklərin yaranmasına səbəb olacaq. O cümlədən fikir versəz, bir çox hallarda dönəri doğrayaraq onu hazır səviyyədə saxlayırlar ki, daha çox sifarişlər olduğu halda onu versinlər. Yəni soyulmuş halda da onu təqdim edirlər. Bu da müəyyən bir xəstəliklərin yaranmasına səbəb ola bilər. Rəşad bəy, mən istədim bir məsələyə aydınlıq gətirək. Baxın, siz özünüz qeyd elədiniz ki, bir neçə müddət əvvəl həmin müəssisədə aparılan araşdırmadan sonra sanitar qaydaların pozulduğunu aşkarlanıb. Bununla bağlı ictimaiyyətə və yaxud da ki, Zaqatala sakinləri olsun və yaxud da ki, xüsusi bir bildirişlə məlumatlandırılıbmı istehlakçılar? Biz xüsusi Zaqatala sakinlərini deyil, biz öz rəsmi saytımıza və o cümlədən sosial şəbəkə hesabımıza apardığımız monitorinqlərin nəticələrini və nöqsan aşkar olunan müəssisələr barədə mütəmadi məlumatları bildiririk. Yəni məlumat verilib ki, bu müəssisədə sanitar qaydalar pozulur, istehlakçılar diqqətli olsunlar həmin o müəssisələri üst tutarkən. Bu vacib məqamdır, çünki istənilən halda istehlakçı da sabah sizə müraciət edərək bildirə bilər ki, ən azından mən məlumatda olmalıydım, əgər orada hansısa bir yoxlama aparılıbsa. Bir də həmin o müayinələrdən təkrar neçə gün sonra yenidən həmin müəssisəyə gedilir və həmin o qaydaların aradan qaldırıldığını, nöqsanların aradan qaldırıldığını müəyyənləşdirir. Belə deyim, deadline nə qədərdir, müddət nə qədər? Müddət bir ay və yaxud da ki, nöqsanın aradan qaldırma dərəcəsindən asılı olaraq 2 aya qədər müəyyən olunur. Burada biz məlumat üçün bildirim ki, müəyyən bir verilən iradlar əsasında sağlamlaşdırma həyata keçirilmişdi və təkrar nümunə götürmüşdü həmin müəssisədən və onun müəssisənin sınağın nəticəsi, məhsulun sınağın nəticəsi uyğun çıxmışdı, laboratoriya sınağının nəticəsi. Yəni belə olduğu halda müəssisənin hər hansısa bir formada fəaliyyətinin dayandırılması qanunvericilə icazə verilmir. İcazə verilmir. Bəli. Biz İsmail müəllim sizinlə davam edəcəyik məsələn müzakirəmizi. Baxın mən istərdim həmin an insanların hansı vəziyyətdə olması ilə bağlı bizə məlumat verəsiniz. İlkin əlamətlər nə olur və ümumilikdə bu cür zəhərlənmələrin sonrakı hansı fəsadlar yaşana bilər ki, ilk baxışda bu bizə bir özə vermir özünü. Deyə bilərəm ki, təəssüf olsun ki, bu birinci hadisə deyil və mənim yaxşı yadımdadır Bakı şəhərində indi tibb müəssisənin adını deməyəcəm. 5 mərtəbə ətrafında yerləşən bir normal bir restoranda 100 nəfərdən çox həmin toyuq dönərdən zəhərlənmişdi. Bu bir müddət bundan əvvəl olmuşdu və həmin deməli zəhərlənmiş şəxslər belə orta dərəcədə yox, çox ağır dərəcəli zəhərlənmə idi. Hətta 3 günə qədər biz xəstəxanadan çıxmadıq, onlara yardım göstərmişik. Başqa bir hal deyə bilərəm, bir dəfə toy zamanı hissə verilmiş balıqdan, yəni 80 nəfərə qədər botulizm tutmuşdu. Yəni ki, bu hallar təəssüf olsun ki, davam eləyir. Nəyə görə məhsul toyuq? O vaxtda yaxşı yadımdadır, hətta Bakıda toyuq dönərin satışı qadağan eləmişdilər və toyuğun xüsusiyyəti odur ki, bəzi bakteriyalar, mikroblar daha tez özünə çəkir, xüsusən salmonella və çok güman ki, nəinki Escherichia coli, hətta salmonellos kimi xəstəliyin yaranmasına səbəb olur. Ona görə birinci növbədə belə hallarda həmişə yadında saxlamaq lazımdır ki, zəhərlənmə baş verə bilər və onun ilk əlamətləri nə ola bilər? Burada xüsusən uşaqlar həssasdır, çünki onların bədən çəkisi azdır və onlara daxil olmuş o patoloji mikroorqanizmlər daha tez inkişaf edirlər və daha tez zəhərlənmə baş verir. İlk əlamətlər ümumi toksik əlamətlərdir. Ümumi halsızlıqdan başlayır, ürək bulanma, qusma, hərarətin başlanması və ondan sonra kifayət qədər bir neçə dəfə isxal ya ürək bulanma
qanma qusma olsa, bədən kifayət qədər böyük kütlə maya itirir və nəticədə su elektrolit mübadilə pozulur və hətta qıcı olmalar və bəzən hallarda hətta ölümlə nəticələnə bilər bu hadisələr. Ona görə ilk əlamətlər hansısa bir yay aylıdır. Toyda da ola bilər həmin hadisə, hansısa yaxşı yuyulmamış salat yeyirsiniz, pomidor, xiyar yeyirsiniz, ondan da zəhərlənmə baş verə bilər və belə hallarda ilkin əlamətlər siz özünüz hiss edirsiniz, məhz sadalanan əlamətdə dərhal siz birinci növbədə mədə bağırsaq sistemini təmizləməlisiniz. Ən sadə usul onun üçün evdə həmişə aktivləşdirilmiş kömür olmalıdır və hər bir 10 çəki kütləsinə bir tabletka əzib, təmiz qaynamış ilıq su ilə qarışdırıb qəbul etmək lazımdır. Və gözləməyin ki, özü özünü, bizim çox insanlar təəssüf olsun ki, Azərbaycana qida zəhərlənməsinə belə qeyri bir ciddi baxırlar. Hə, keçəcək, bir gün, iki gün, heç olmaz. Təəssüflər, mən öz praktikamda görmüşəm ki, hətta reanimasiya şöbəsində qıcı olma sindromu ilə və digər ağır toksik şokla belə hadisələr nəticələnir. Öz-özünə keçmir, daha da ağırlaşır. Bəli, tamamilə düzdür. İntoksikasiya baş verir və s. Və ona görə belə hallarda dərhal həkimə müraciət eləmək lazımdır. Özünüz görürsünüz ki, belə hal olur ki, orada infuzion terapiya, yəni sistem qoşmaq lazımdır, qan yumaq lazımdır, bəzi hallarda antibiotik terapiya aparmaq lazımdır ki, həmin patoloji mikroorqanizmlərin məhv etmək üçün. Ona görə kifayət qədər belə hallarda ciddi olmaq lazımdır. Belə yanlış, belə yüngül xəstəlik kimi onu qiymətləndirmək düzgün deyil. Doktor, bəs mümkündürmü həmin dönər xanadan 200 nəfər dönər alır, onun 34 nəfəri zəhərlənir? Bəli, mümkündür. O siz özünüz indi o videoya biz baxırıq ki, o bir yeganə bir böyük tikə ət deyil, yəni ki, o xırda-xırda paylardan ibarətdir və ola bilər hansısa bir hissədə həmin patoloji mikroorqanizmlər daha çox olubdur və indi kiminsə bəxtindən onların dönərə bu düşübdür və ya həmin momentdə, indi bilirsiniz, o qaz orada konforkalar var, yaxşı kifayət qədər deməli, temperatur verməyibdir, orada olan patoloji mikroorqanizmlər məhv olunmayıbdır və ondan sonra, yiyəndən sonra mədə bağırsaq sistemində inkişaf edib. Və sözsüz bəzi insanlar həmin mikroorqanizmlər daha dözümlüdür, daha davamlıdır və onlara çox yüngül ola bilər bir neçə əlamət olsun və onunla da keçsin, fikir verməsin. Kimdə immun sistemi zəifdir, kimdə xroniki xəstəliklər var, kimdə xüsusən mədə bağırsaq sistemin xroniki xəstəliklər var, ya immun sistemində problem var, bunlarda həmin zəhərlənmə təhlükəli bir formaya çevrilə bilər. İradə xanım, sizə üstəcəyik. Biz ümumiyyətlə qida üzrə mütəxəssis olaraq sizin fikirlərinizi öyrənmək istəyirik. Baxın, dönər hazırlanarkən hansı yanlışlara yol verilir, hansı yanlışlara yol verilməməlidir, amma verilir. Baxın, bunu tamaşaçılarımıza izah eləyəsiniz, xahiş edirik. Ümumiyyətlə, bu qida məhsullarından zəhərlənmə halları deyək də, bu bakterial zəhərlənmə iki yolla keçə bilər. Yəni, həm insandan birbaşa qidaya keçə bilər və bu məhsulun istehlakı vasitəsidir və yaxud da ola bilər ki, hansısa bir məhsul çarpaz çirklənməyə məruz qalsın. Bu ola bilər ki, hansısa bir alətlərin, avadanlıqlardan, digər qida məhsullarından olsun və yaxud da çirklənmiş səthlərdən olsun. Bu dönərin hazırlanması zamanı da, deyək ki, bayaqlarım hüquqşünas da qeyd etdi ki, ola bilər ki, yəni ətə verilən ekspertiza sənədi, yəni onun təhlükəsiz olduğunu təsdiqləyir. Amma yəni bu ətlə qeyri-düzgün davranış, ola bilər ki, ətdə daha sonradan hansısa bir səthlərdən bir çirklənmə baş versin. Saxlanma şəraiti və s. kimi səbəblər. Yəni, istər saxlanma şəraiti olsun, istər avadanlıqlar, yəni çirklənmiş səthlərdən hopmuş olsun, yəni bu bakterial yəni çirklənmə ilə sirayətlənə bilər və nəticə itibarilə də yəni bu dönərin termiki emalının müvafiq deyək ki, temperatura qədər, yəni ən dərin nöqtəsində 70 dərəcə temperatura qədər emal olunmalıdır. Bu temperatura riayət olunmaması, yəni daha aşağı dərəcəyə qədər yəni termiki emala məruz qalması bu nəticədə bakterial çirklənməyə məruz qalmış ətdən zəhərlənməyə gətirib çıxara bilər. Həmçinin də bu dönərin hazırlanmasında istifadə olunan ola bilər ki, dondurulmuş hansısa bir ətdən istifadə olunsun, onun defrostasiyası düzgün şəraitdə aparılmazsa, əgər bu da ətdən mikrobioloji çirklənmənin artmasına gətirib çıxara bilər. Ki, o da zəhərlənmələrə səbəb Bəli. Ola bilər. Bəs onun hazırlanma formasında biz görürük ki, açıq odun yanında hazırlanmasını görürük. Bir qədər öncə Elşad bəy dedi ki, kütləvi satışı ilə bağlı bəzən öncədən hazırlayıb hazır qoyurlar. Bu soyuğun yeməsində hər hansı bir təhlükə var. Bax, bunlar hansı təhlükələri yarada bilər və o təhlükəni yaradan risklər nələrdir? Səbəbləri açıqlayardınız zəhmət olmasa. Ümumiyyətlə, bu
təhlükəli qida məhsullarında təhlükəli zona deyilən bir temperatur həddi var. Bu 4-60 dərəcə temperatur həddidir. Əgər yəni əgər məhsul hazırlanırsa, artıq bişmiş bir məhsuldursa, bu hardasa bir yaxın 2 saat ərzində istehlak olmalıdır. Yəni otaq temperaturunda uzun müddət qalarsa, burada artıq otaq temperaturu şəraiti mikroorqanizmlərin artmasına gətirib çıxaracaq və qeyd olunduğu kimi də əgər bu ət termik emala məruz qalır və doğranır, yəni uzun müddət, yəni artıq o temperaturu aşağı düşür və bu da yəni onunla nəticələnə bilər ki, məhsulda yəni mikroorqanizmlərin inkişafı üçün o temperatur şəraiti belə bir əlverişli mühit yaratsın və nəticə itibarilə də mikroorqanizmlərin artmasına gətirib çıxarsın. Aydındır? Diyetoloq Reyhan Cəbbarlı da studiyamızdadır. Reyhan xanım, bir qədər əvvəl hüquqşünas Rəhim bəyin toxunduğu bir məqam var idi ki, biz hələ müəyyənləşdirə bilməmişik, araşdırma ilə müəyyənləşdirməyib ki, zəhərlənmə konkret olaraq nədən baş verir? Bu toyuq ətidir və yaxud da ki, mayonez, dönəri tərkibində olan digər şeylər. Bu an mənim diqqətimi nə çəkdi? Biz daha çox Türkiyəyə səfər etdiyi də orada görürük ki, çörəyin arasında sadəcə ət var. Amma bizdə demək olar ki, mayonez də var, hətta orada soğuz da var. Pomidor, xiyar, duzlu xiyar. Demək olar ki, hər şey var. Məhz çörəyin arası daha çox dolsun ki, ət daha az olsun. Amma Türkiyədə elə deyil. Türkiyədə daha çox ətdir. Mən istərdim, düzgündürmü? Baxın, dönər sifarişində məhz ətlə savayı həmin o mayonezin də olması, xiyarın da, pomidorun da, duzlu xiyarın da. Bu, olarmı? Əslində, düzgün saxlama şəraitində biz bu qidaları qəbul edirik və düzgün pişirilmələrə uyubsa, qəbulu normaldır. Lakin, bayaq da danışıldığı kimi, ətin olduğu temperaturda əgər siz mayonezi, turşu xiyarı saxlayırsınızsa, təbii ki, burada da mikroorqanizmaların ürəməsi çox yüksək olacaq. Eyni şəraitdə təzə xiyar və pomidorun olması da heç normal bir hal deyil. Çünki bildiyiniz kimi, təzə qidalar deyirik, yəni onlarda mikroorqanizmaların ürəmələri daha yüksəkdir və onları mən heç vaxt görməmişəm ki, dönərxanalar onu xaldengdə saxlasın da, hə, bir porsiyon dönər üçün xaldengdən çıxarsın. Təbii ki, üzr istəyirəm, hə, soyuducuda. Mayonezlər də eyni şəkildədir. Sizin dediyiniz nüans çox doğrudur ki, bunların hamısı onun içində olduqda və düzgün şəraitdə saxlanılmadıqda, bizə servis edildikdə, zəhərlənmələr daha da arta bilər. Lakin burada ona bağlıdırmı, deyildiyi kimi hələ ki dəqiq bilinmədiyindən bir şey deyənmərik. Mən məsləhətim, çöldə qidalandığımız qidalara bir nüanslara fikir verək. Çalışdığımız qədər çox qarışıq qidaları almayaq. Məsələn, bayaq dediyiniz kimi, əgər dönər çox yemək istəyirsə, bunu servis dönər şəklində ala bilərsiniz. Ən azından qarşımıza gələn əti gözləmləyək, görək. Daha çox rəng effektləri olmayacaq çörənin arasında, çünki bütün qidalar qarışıb. Bəlkə də doğrudan da o ət bozulduğu çoxdan görünürdü. Sadəcə biz onu çörəyin arasında görmürük. Digər rəng effektləri ilə qarışır, mayonez ona qarışır, pomidor, xiyar. Biz gözləmləyək ki, bizim problemimiz nədədir? Eyni şəkildə bayaq dediyimiz o təzə qidalar da, yəni tərəvəzlər də rəngini itiribmi, artıq deformasiyaya uğrayıbmı bizim yanımıza gələnə qədər, bunları gözləməmək üçün ən azından seçimlərimizi biraz daha düzgün eləyə bilərik. Nəzərə alsaq ki, indiki dövrdə tərəvəzi alırsan, sabahsı gün baxırsan ki, artıq təravətini itirib, demək olar ki, xarab olub. Biz müzakirəmizi davam etdirəcəyik, əziz tamaşaçılar. Zaqatalada baş verən, dönərdən baş verən kütləvi zəhərlənmədən danışırıq. Küçə yeməkləri nə zaman təhlükəli olur sualı ətrafında müzakirəmizi qısa aradan sonra davam etdirəcəyik. Sabaha saxlamadan kütləvi zəhərlənmədən danışırıq və küçə yeməkləri nə zaman təhlükə yaradır sualına cavab axtarırıq ki, bu yerdə də biz funksional tibb həkimi Şümarə xanıma üz tutacağıq. Şümarə xanım, küçə yeməkləri nə vaxt təhlükə yaradır? Ümumiyyətlə, bugün baxsaq, dünyada 2,5 milyarddan artıq insan gün ərzində küçə yeməyi qəbul edir və bir çox ölkələrdə hətta qida qəbulunun 40%-ini küçə yeməkləri təşkil edir. Və bunun qarşısını almaq təbii ki, mümkün deyil. Çünki bu ekoloji olaraq həm onu satan insan və onu alanlar üçün daha uyğun qida seçimlərindən biridir.
Ümumiyyətlə, cəmiyyətin qidalanması ilə məşğul olan müəssisələr qidalanma zəncirinə mütləq şəkildə riayət eləmək məcburiyyətindədir. Bugün Azərbaycanda mənim ən çox rast gəldiyim hallardan biri kadr əksikliyidir. Məsəl üçün, dönərxanalarda dönəri bişirən insanlar, yəni power olmaq məcburiyyətində deyil. Aşpaz, bəli. Yəni, aşpaz olmaq məcburiyyətində deyil. Əgər yemək bişirməyə bacarırsa, bu hallar eyni zamanda bir çox müəssisələrdə də təkrarlanır. Əgər, məsəl üçün, qadındırsa, yemək bişirməyə bacarırsa, onu aşpaz kimi işə götürürlər və onlar da öz belə deyək ki, tam qayda qanunu bilmədikləri üçün o şəkildə də yemək hazırlanması ilə YouTube üzərindən bir-iki araşdırma və mən bu işi bilirəm deyirlər, hə? Hazırla dadına baxaq, əlinin duzu varsa deməli dadlı bir şeyi bacaracaq. Amma əli demişkən, nə əllərində əlcək görürük, nə önlük görürük, nə o rəngi güya zamanında ağ olan xalatın rəngini müəyyən eləmək mümkün deyil, nə qalpaqları var, ümumiyyətlə görüntü çox faciəvidir. Ümumiyyətlə, mən bir müddət xəstəxana daxili qidalanma işinin təşkili ilə məşğul olurdum və orada xəstəxanalarda onu deyə bilərdim ki, qida zəncirinin pozulmaması üçün davamlı olaraq bütün dövlət üzrə olan xəstəxanalarda bu işlə məşğul olan insanlara dərslər keçirilirdi. Buna həm qida təhlükəsizliyi, yəni ki, onlar da qoşulurdu və birlikdə bunun tədrisi olunurdu. Çünki dediyim kimi, həqiqətən də kadr əksikliyi var, yəni bu danılmazdı. Amma o işi, o vəzifəni görən insanların mütləq şəkildə maarifləndirilməsi aparılmalıydı. Və bunu, yəni, edilir, hal-hazırda da Azərbaycanda onu deyə bilərəm. Bu, həm bağçalarda var, həm məktəblərdə var və mətbəx bölümünə daxil olduğumuz zaman orada ərzaqların saxlanmasından tutmuş qaydalar haqqında, belə deyək ki, kağızlar vurulur və onu mütləq şəkildə daxil olan insan oxuyub bilməlidir ki, mən bu işə öz boynuma götürürəmsə, mən bütün bunların məsuliyyətini daşıyıram. Ambardardan tutun da, belə deyək ki, o məhsulu gətirən, ora çatdıran, onun kulinar işləmini həyata keçirən insanlar, ondan sonra onu yeməyi verən insanlara qədər hamısı bu qayda qanunları bilməli və hər kəs öz vəzifəsini də bilməlidir. Bizdə ən çox problemlərdən biri də insanların öz vəzifələrini bilməməlidir, vəzifə hüquqlarını bilməməlidir. Və mən çox istərdim ki, heç bir dönərxanada, məsəl üçün, baxdığımız zamanda mən onları görmürəm ki, məhsulların doğrun işləmə qaydaları var. Məsəl üçün, əti doğradığınız taxtada siz toyuğu doğraya bilməzsiniz, balığı doğraya bilməzsiniz, yaxud da toyuq işləm prosesi keçən yerdə tərəvəz məhsulları olmamalıdır. Burada deyil də salmonella, əgər toyuq yuyulursa, ümumiyyətlə toyuq bulaşıbsa, həmin taxtada, həmin yerdə digər, məsəl üçün, pomidor, xiyar, göy-göyərti, digər doğranılarsa, doğranılmasa belə çarpaz reaksiya ilə onlara da keçmə ehtimalı var. Və mən çox istərdim ki, əgər ki, burada biz belə deyək, çarə axtarıqsa ki, bunun qarşısını necə alaq? Çünki zəhərlənmə halları bu birinci dəfə deyil, dəfələrlə rast gəlinir, böyük müəssisələrdə rast gəlinir və 200 nəfərə dönər satılması bu heç də kiçik bir rəqəm deyil və insanların çox hissəsi ora müraciət edir ki, bunlar 200 nəfərə dönər satıblar və elə müəssisələrdə bax, belə müəyyən bir qayda qanunların varmı? Yəni, onlar həyata keçirilmi ki, sosial gigiyena onları geçsin, yoxlasın ki, nə dərəcədə, məsələn, baxdığımız zaman sizin bayaq da vurguladığınız bir çoxu əlcəklə istifadə edir, bir çoxu əlcəksiz yalın, belə deyək ki, ən istifadə edir. Görüntülərdə də biz görürük. Bunlar, bəli, yəni, ümumilikdə Bakının müxtəlif yerlərində lentə alınan kadrlardır. Orada da baxırıq əlcəkdən, xüsusi geyimlərdən istifadə edənlər də var, etməyənlər. Bax, elə bu görüntüyə baxaq, biz əlcəyi görürük, amma xüsusi geyim görmürük, saç, saqqal tamamilə açıqdır. Bəli, bəli, başlarında papaq yoxdur, boneləri yoxdur. Əlcəyi taxan da əlcəyin değişməyə. Məsələn, əlcəyi, o da eynidir. O daha da bakterial vəziyyətdir, rezin əldən daha çox. Əlini bəlkə də gör, amma rezin dəyişir. O da var, amma zəhərlənmə halı belə deyək ki, bugün baxdığımız zaman insanlarımızın çoxu onsuz da düzgün qidalanmır. Hamı da bu və ya bağırsaq problemləri var. Bağırsaq mikrobiotası onsuz da yaxşı vəziyyətdə deyil. Zəhərlənmənin baş verməsi həmin insanın bağırsaq mikroflorasının məhvi deməkdir və zəhərlənmə halı baş verən yuyulma halları və s. həmin insanı vəziyyətdən çıxartmaq üçün bu mütləqdir, olunmalıdır. Amma bağırsaq mikroflorasının bərpası 4-6 ay müddət zaman alır və həmin insanın ondan sonra necə qidalanacağı, yəni nə qədər buna
riayət edib etməyəcəyi çox önəmlidir. Ona görə də bugün bütün dünyada hər yerdə xroniki xəstəliklər tsunami dalğası şəklində belə deyək ki, bütün dünyanı alıb uşaqdan böyüyə kimlə maraqlansaz, əvvəllər böyüklərdə rast gəldiyimiz xəstəlikləri bugün uşaqlarda görürük və inandırım sizə bugün müraciət edən uşaqlarda və böyüklərdə otoimmun dediyimiz autoimmun xəstəliklərdə kifayət qədər çoxdur və hər şey doğrudan bizim qidamızla başlayır. Qida insanın enerji aldığı yeganə vasitədir və xariclə təmasda olan bizim ən böyük orqanımızdır. Həmişə mən deyirəm bunu. Bağırsaqlarımızdır, həzm sistemimizdir. Həzm sistemimiz çox-çox önəmlidir. Ona görə də ağzımıza qoyduğumuz qidaya çox önəm verməliyik, fikir verməliyik. Ucuz qidadır, bəli. Və xüsusilə rayonda olmasına çox üzüldüm mən bunun. Çünki bizim rayon ərazisində orada başqa təbii qidalar var ki, hansı ki onlara üst tuta bilərlər. Yəni, niyə illa dönər və dönərxanalar olmalıdır ki, bizim rayonlarımızda? Onlar üçün organik qidalar bizdən daha əlçatımlıdır. Bəli. Yəni, Bakıda yəni, başa düşülməlidir. Şəhər burada daha çətindir əldə etmək digər qidalar, amma orada organik daha rahatdır. Organik məhsulları əldə etmək daha çətindir, bəli, deyir sizdən ki, bölgələrdə. Bəli, amma yenə də gənclik faktoru var, tələbələr var, məktəblilər var. Məsəl üçün, zəhərlənənlərdən biri Unikin Zakatala filialının tələbəsidir, bugün mətbuatda bu barədə yazılmışdı. Məktəbliləri ümumiyyətlə ev yeməyinə alışdırmaq çox çətindir, onlar daha çox küçə yeməyinə meyl eləyirlər. Bütün bu təəssüf edici məqamlar var ki, nəticədə də özünü göstərir. Əlavəniz var, İsmail? Balaca bir şey deməsin. Doktor çox düz dedi ki, yəni ki, mikroflora pozulur, amma eyni zamanda bilmək lazımdır ki, immun sistem də pozulur. Çünki bizim bəzilər deyirlər immun sistem qandadır, leykositdir və s. Xeyr, immun sistem böyük hissəsi bəzi hallarda 80%-ə qədər bağırsaqdadır və bir belə zəhərlənmə tək zəhərlənmə ilə nəticələnmir. İmmun sisteminə də ziyan vurulur. Sonra allergoloji xəstəliklər də artıra bilər, başqa problemlər. Yəni belə zəhərlənmələrə çox ciddi yanaşmaq lazımdır. Şumar xan bir qədər əvvəl Reyhan xanımdan soruşdu, amma istərdik sizin də münasibətinizi öyrənək. Baxın, bəzən insanlar deyir ki, bu dönərxanadan almayaq. Burada mayonez vermirlər, ya soğuz vermirlər, ya arasına ancaq ət qoyur, qani eləmir. Üst tutur daha çox arasına dönərin içinə məhsul olan yerlərə. Doğrudur mu bu? Yəni, dönərin içərisində ürəyin istəyən hər şey var. Belə deyim, bir çox zəhərlənmələrin yaranmasının səbəbləridir. Pestisidlər dediyimiz zərərli maddələrdir. Sizin vurğuladığınız və eyni zamanda ora belə deyək, əlavə dadlandırıcılar da qatırlar da. Düzdürmü? Yəni, ümumiyyətlə... Oxu da cəlb edir eyni zamanda. Bəli, fesus zəncirində monosodium glutamat dediyimiz yəni duzdan istifadə olunur ki, o ağız dadı və alışqanlıq yaradır insanda və davamlı olaraq o qidalara üst tutmağına səbəb olur insanların. Orada əgər pestisid yükü yüksəkdirsə, hansısa, yəni, məsələn, tərəvəzdən də ola bilər zəhərlənmə. Burada sadəcə ətdən söhbət gedir. Amma tərəvəzin tərkibinin pestisid yükü yüksəkdirsə, düzgün yerdən yığılmayıbsa, düzgün yuyulmayıbsa, belə deyək ki, ondan belə zəhərlənmə ola bilər. Turşu içərisinə qoyulubsa, turşudan zəhərlənmə ola bilər. Və bayaq da vurğuladığım kimi, hər məhsulun özünün işlənmə taxtası, yeri olmalıdır, saxlanma şəraiti olmalıdır. Bugün böyük cəmiyyətin qidalanması ilə məşğul olan müəssisələrdə bunları saxlaya biləcək anbarları və onları belə deyək, doğrayan, kulinar işləmi həyata keçirəcək bir şeyləri olmalıdır ki, əgər onu çox insana təqdim edirsə, əgər edə bacarmırsa, kiçik bir müəssisədirsə, onun edə biləcəyi müəyyən qaydalar və qadağalar qoyulmalıdır ki, sənə bunlardan artığını bu müəssisədə satmağa icazə yoxdur. Səndə bunları saxlamağa şərait yoxdur, ona görə də müəyyən hissəsini istifadə eləyə bilərsən. Məsələn, restoran şəbəkəsidirsə, böyük restorandırsa, ayrı-ayrı saxlanılırsa, dediyiniz şəkildə, əgər kimsə istəyirsə, içi rəngarəngi olsun, çox olsun və saxlanma şəraitləri də düzgündürsə, o şəkildə istifadə eləyə bilər onu. Amma riski var. Amma riski var təbii ki və qarışıq qidalardan orada artıq konkret olaraq hansı qidaya qarşı reaksiyanın baş verdiyi bilinmir və onun üçün də geniş araşdırma gərəkdirir. Nə qədər mən həmişə vurğuluyuram onu, yenə deyim ki, çalışın, daha az tərkibli qidalara üstünlük verin. Qarışıq qidalar həmişə hər zaman risklidir. Bəs gəlin görə Şümarə xanımın dediyi o qadağalar, o standartlar varmı? Xeyr, bildirim ki, yəni siz də bilirsiniz ki, istehlaka yararlı olması üçün və bazarda satışına və mülki dövrəsi məhdudlaşdırılmayan məhsullardan biri də mayonezdir, turşulardır. Xanımın vurğuladığı kimi, yəni onların xüsusən saxlanmasına xüsusi diqqət yetirilməlidir. Yəni hamımız da bilirik ki, dönərxanalarda mayonez hal-hazırda
bir çox hallarda isterik aparatının qarşısında qoyulur və heç bir saxlama temperaturuna əməl olunmur və bu da nəticədə müəyyən zəhərlənmə hallarını gətirib çıxardır. Yəni, belə şəkildə, belə halda olmazmı ki, biz bir dəfəlik qadağan edək? Əgər ki, onlara əməl etmirlərsə, olmazmı ki, biz həmin o müəssisələrin qarşısında xüsusi bir qaydada, xüsusi bir şərt qoyaq ki, istifadə etməyin, daha təhlükəli məhsullardan istifadə etməyin. Səlahiyyətiniz var mı buna? Xeyr, bizim səlahiyyət yoxdur. Məsələn, mən bir şey bildirim ki, təhsil məktəblərində, orta təhsil müəssisələrində, məsələn, mayonezli məhsulların, bu cümlədən qiymətlərin verilməsi qadağandır, satışı qadağandır. Bu, konkret Nazirlər Komitəsinin qərarına tənzimləndir. Eyni zamanda da mayonezlə zöv məsələsidir. Yəni, elə sahib istehlakçılar ki, mən mayonezli istəyə bilərəm. Bu, onu konkret məhdudlaşdırmamız, bizim məqsədimiz tənzimləməkdir, nəzarətə həyata keçirmək olmalıdır. Yəni, burada hansısa bir qadağan etməklə bu şeyə nail ola bilmərik. Amma Qida Təhlükəsizlik Agentliyinin eyni zamanda bir maarifləndirmə xətti də var ki, bu çox faydalıdır. Məsəl üçün, hər dəfə sizin saytınıza və sosial şəbəkə hesablarınıza girəndə mən çox faydalanıram sizin yaydığınız o məlumatlardan. Amma bugünə qədər də rast gəlməmişəm, bax, bu dediyiniz mayonezlə bağlı təhlükələr. Düzdür, səlahiyyətiniz yoxdur yasaq etməyə. Bu, açıq satışdadır, ümumiyyətlə, necə yasaqlayasınız. Amma bu zərərli tərəfləri barədə də bir maarifləndirmə aksiyası başlasanız, pis olarmı? Məsəl üçün, süni şəkərlə bağlı çox müsbət bir aksiyanız var. Ola bilməzmi ki, digər qidalarla da bağlı bu addımları atasınız? Üzürsən, bizim saytımıza və sosial şəbəkə hesabımıza diqqət etsəz, yəni o barədə biz maarifləndirmə tədbirlərini aparmışıq. Xüsusən mayonezin nə dərəcə təhlükəli olması ilə bağlı, turşu tutmaları ilə bağlı. Yəni bizim maarifləndirici çaxlarımız mövcuddur. Zəhərlənmə riskinə əlaqədar. Bəli, bəli, bəli. Və amma bizim indi hal-hazırda başlatmış şəkəri azad ömrü uzat kampaniyasıdır. Yəni növbəti mərhələlərdə də onunla bağlı da bir kampaniya keçirilməsi daha yaxşı olar. Yəni elə fürsətdir ki, indi başlayasınız da, nə qədər vaxtında heç olmayınca gec olsun deyərək indi eləsəz daha yaxşı olmazmı? Daha effektiv olmazmı? Yəni bizim burada mən bir şey bildirim ki, xanım vurğuladı ki, gigiyenik təlimlər məsələsi. Yəni bizim sahibkə, biz qida təhlükəsizliyi haqqında qanunda 2023-cüdən artıq qüvvəyə minib, tətbiq olunmağa başlayıb. Orada belə bir tələb var ki, qida ilə təmasusu olan bütün işçilər həm dövrü tibbi müayinədən keçməlidirlər, həm də gigiyenik təlimlərə cəlb olunmalıdır. Yəni bunlar qida ilə təmasda olmağı, qida ilə rəftarı bilməlidirlər. Təəssüflər olsun ki, bizim apardığımız yoxlamalar zamanı heç bir sahibkar subyektində çox nadir hallarda olar. Yəni gigiyenik təlimlərə cəlb olunma halları aşkar olunmur. Bununla bağlı tərəfimizdən müvafiq göstərişlər verilir. Və eyni zamanda bildirim ki, hal-hazırda apardığımız bu hadisə baş verən obyektdə də işçilərin tibbi müayinədən keçirilmədiyi aşkar olunmuşdur. Yəni, tibbi müayinə də çox önəmli, vacib məsələdir. Şəkəri azad ömrünü uzat məqamına toxundunuz. Həmin o kampaniya çərçivəsində elə sabah saxlama studiyasında da müzakirə olmuşdu və müsbət məqamlardan da biri odur ki, tanınmış şəxslər də həmin o kampaniyaya qoşulublar. Biz bir daha xatırladıq ki, əziz tamaşaçılar, siz süni şəkəri həyatınızdan çıxarmaqla daha sağlam ömür sürə bilərsiniz. Təbii ki, şəkərin miqdarını da azaltmaq şərti ilə. Biz isə dönərdən danışacağıq. Zaqatalada kütləvi zəhərlənmə baş verib dönərdən və artıq şükürlər olsun ki, onlar salamatdılar və həkimlərin ilkin müdaxiləsindən sonra evə buraxılıblar. Studiyamızda müzakirəmizi Naib bəy sizinlə davam edəcək. Baxın, burada ziddiyyəti və bir-birinə toqquşan məqamlar var. Qida Təhlükəsizlik Agentliyi bildirir ki, biz həmin o müəssisədə yoxlama aparmışıq, xəbərdarlıq etmişik ki, sanitar qaydalar normadan kənardadır. Yəni, bir sözlə problemləri aradan qaldırır. İstehlakçıların həmin o maariflənmədən bəlkə məlumatdan xəbəri yoxdur, amma hər gün o müəssisə açıqdır, gəlib oradan istifadə edir. Müəssisə rəhbəri bildirir ki, problem toyuqdadır. Mütəxəssislər bildirirlər ki, dönərin istifadə qaydaları fərqli olmalıdır. Onun tərkibində bəzi maddələr, bəzi məhsullar var ki, yanaşı olmaz. Baxın, bir-birinə toqquşan məqamlar var. Bir də məhsulu alan, ödəniş edən və sonradan sağlamlığından məhrum olan vətəndaş var. Sizi dinləyək. Ümumiyyətlə, çox yəni, maraqlı məqamdır. Bayaq mən bir məqama diqqət edim, sadəcə yəni, mütəxəssislər olduğu üçün müdaxilə edim. Sosial gigiyena və tibbi sosiologiya deyilən bir istiqamət var. Yəni, bax, bu məsələlər o istiqamətdə araşdırılır. Yəni, istehlakçı məmnunluğu, sosial, korporativ sosial məsuliyyət anlayışı var. Yəni, bu maarifləndirmə prosesində bu məqamı önə yetirməlidir. Yəni, bu məhsulu satan, eləcə deyək ki, onun sertifikatlaşması məsələsində ictimai maraq, eləcə deyək insanların sağlamlığı, ictimai sağlamlıq, sosial səhiyyə amili bir nömrəli məsələ kimi önə çəkilməlidir. Yəni uzlaşma məqamı sosial səhiyyədir. Yəni o ictimai sağlamlıqdır daha doğrusu. Yəni bunu daha doğrusu tibbi fənn kimi tərcüsə olunur. Amma bir mən sizə deyim ki, yəni biz bunu sosial mütəxəssislərə də öyrədirik. Yəni sosioloqlara, sosial işçilərə, sosial psixoloqlar, yəni bu sosial səhiyyənin əsaslarla ilə bağlı xüsusi biliklər öyrənirlər. Çünki onlara da faydalıdır. Çünki belə məsələlər ortaya çıxanda ki, bu ictimai formada necə tənzimləməlidir, bu məqam istər-istəməz deyək ki, aktual görünür.
Yəni mənim bir neçə yəni təkliflərim var, yəni onlar deyəcəm. O ya sertifikatlaşma ilə bağlı bayaq Rəhim bəy də o məqamı vurğuladı ki, yəni sertifikasiya varsa biz deyək ki, hüquqi cəhətdən təbii ki, təqsirlilik prezumpsiyası var. Yəni bu bir deyək ki, hər bir vətəndaşın təbii hüququdur. Amma digər bir tərəfdən də deyək ki, bu təqsirsizlik prezumpsiyası bizə deyək ki, o ictimai nəzarəti, ictimai təhlükəlilik amilini önləmək üçün qabaqlayıcı tədbirlər atmağa mane olmamalı. Yəni biz öncədən preventiv addımlar atmağı bacarmalıyıq. Çünki belə deyək də yalnız deyək ki, həkimlər yalnız hadisə anında yəni reaksiya verirlər. Beləcə də hüquqşünaslar hadisə baş veribsə artıq əməli sanksiyalaşdırırlar və biz hadisə baş veribsə, yox, hadisə baş verənə qədər, yəni deyək ki, dəfələrlə bu hallar təkrarlanır. Yəni mən özüm də şəxsən deyirəm ki, bax olub ki, dəfələrlə qarşılaşmışıq, həmin o dönərin içində hansısa bir sancaq, falan, başqa bir dəmir əşya, xırda bir şey deyək ki, o biz ona skoş falan deyirik. Yəni o şeylər çıxır, biri görür çörəyin içində. Yəni ola bilər ki, səbəb tam başqadır, heç dönərdə. Qida məhsulu olmayan əşyalar nəsə? Əşyalar, yəni biri görürsüz, gəlir, çıxır. Ən yaxşı halda sizin sadaladıqlarınız çıxır, bəli. Bəli, yəni olub dəfələrlə, mənim öz qarşıma da çıxıb, açıq deyirəm. Yəni olub ki, mənim öz qarşıma da çıxıb. Və çox təəssüf ki, yəni belə deyək də biz deyə bilərik, yəni biz tək bu əslində problem dönərlə bağlı, yəni dönərlə bağlı da deyil. Deyək ki, kafelərdə, restoranlarda, deyək ki, elə adi yeməklərin bişirilməsində də, yəni sanitar gigiyena, sosial deyək ki, gigiyena baxımından çox problemlər var. Çünki biz geyimdə də bayaq fikir verdik, bu məsələ var. Ümumiyyətlə, bir ictimaiyyəti hazırlamaq üçün mən təklif edərdim ki, müəyyən deyək ki, bizdə sosial tədqiqatlar mərkəzi, düzdür, kifayət qədər sosial tədqiqatlar var. Yəni, bir müxtəlif analimlik gözlənməklə bir keyfiyyət sorğusu keçirsinlər. Yəni, arşısınlar görək ki, yəni, ümumiyyətlə, qida təhlükəsizliyi ilə bağlı Azərbaycanda deyək ki, əhalinin rəyi münasibəti necədir? Bəs belə şəxsi müşahidələrinizlə o suala sizdə cavab varmı? Məncə, yəni bizdə qida təhlükəsizliyi ilə bağlı belə deyək də 70%-dən çox problem var. Yəni 30% biz razılıq göstəririk. O da hətta bəzən deyək ki, olur ki, mən özüm müşahidə etmişəm, gedib əyləşən çox elit bir məkandır, qiymətləri də yüksəkdir, amma xidmət səviyyəsində biri görürsünüz ki, harasa süfrənin ortasında böyük bir menyu olsa, köhnədən boyat çörək gəlir. Yəni bu da təbii ki, və hətta qurumuş. Yəni, təbii ki, etirazlar olur. Yəni, bu baxımdan görürsünüz ki, bəzən o servis təşkil və həqiqətən maarifləndirməyə ehtiyac var. Maarifləndirmə məqamı ilə. Çox belə məqamlar var. İndi biz vaxt məsələsini uzatmaq istəmirik. Yəni, əsas məsələ burada, deyək ki, o sosial sağlamlıqla bağlı əsas prinsiplərin, deyək ki, hədəflərin gözlənilməsidir. Amma çox qəribədir ki, biz dinləyəndə görürük ki, Qida Təhlükəsizliyi Agentliyi mütəmadi keçirdiyi yoxlamalarda bu nöqsanları aşkarlayır da, amma onun bununla bağlı ölçü götürməyə səlahiyyəti yoxdur. Nəticəsində biz ən azı 34 nəfərin kütləvi zəhərlənmədə əziyyət çəkdiyini görürük. Qısa aradan sonra müzakirəmizə davam edəcəyik. Ötən gün Zaqatalada 34 nəfər dönərdən zəhərləndi. Biz isə bugün sabah saxlamadan küçə yeməkləri nə zaman təhlükəli olur sualını vermişik və tamaşaçıların bizə yazdığı mesajlar var. Mesajlara nəzər salaq. Elə Bakıda da çoxdur dönər satanlar. Əlcəksiz, başları açıq, saqqallı, elə o da bakteriya mənbəyidir. Əlcəksiz çıxıb bayırda siqaret çəkirlər, girib dönərə, çörəyə əl vururlar, deyir tamaşaçımız. Küçə yeməkləri yığışdırılsa, bu bəladan cəmiyyətin canı bir dəfəlik qurtarar. Nə qədər küçə yeməkləri var, o qədər də təhlükədən xəbər verir. Küçə yeməklərini nəzarət etmək olar ki, azdır. Ümumiyyətlə, nəzarət olunmur. Küçə yeməkləri yığışdırılsa daha yaxşı olar. Yevlax rayonunun Ərəbəsrə kəndindən Bəxtiyar Vahidoğlu yazır bizə. Bakı şəhərində hər hansı bir dönərxanada ekoli olmayan hansı dönərxana varmı? Dönərxanalar birbaşa genofondumuzu məhv eləyir, deyir tamaşaçımız. Bütün dönərləri bir yerdən strecə bükülmüş hazır formada verirlər. Dönər məkanlarına 99% dönərlər xəstəlik saçır. Və ardınca da bir sual verir ki, xəstə toyuq və yaşlı inək ətlərindən hazırlanan dönərlərdən nə gözləyirik? 99% dönərlər xəstəlik saçır, deyir tamaşaçımız. Mayonez, soğan, tomat və başqa şeylər səhərdən axşamacan dönərin yanında açıq vəziyyətdə qalır və bütün onlar mikrob mənbəyidir, deyir tamaşaçımız. Təkcə küçə yeməkləri deyil, ümumiyyətlə, bütün qidalarımız nəzarətsiz qalanda təhlükəli olur. Adicə yolda avtomobil inək vurursa və ya xəstəlikdən ölərsə, dərhal gəlib çox ucuz qiymətə alıb aparırlar. Hara aparırlar? Buna nəzarət edilirmi?
Günümüzdə kifayət qədər mənbəyi bilinməyən qidalarımız var. Qəbələnin Bum qəsəbəsindən Samir Səlimov yazdı. Adını qeyd eləməyən tamaşaçımız da yazır ki, dönər qaz alovu ilə birbaşa təmasdadır. Bu özü zəhərlənməyə səbəbdir. Qaz təmizlənməmişdi deyir. Bax, bu məsələyə aydınlıq gətirək, doktor. Siz bilirsiniz nətər, mən sizə bir şey deyə bilərəm ki, burada birinci növbə demək istəyirəm ki, yay gəlir. Və yayda həmişə qida zəhərlənmələrinin sayı artır və bütün tamaşaçılar çox ehtiyyətli olmağa çağırıram. Birinci növbədə elə dönərxanalara yox, evlərimizə bir diqqət çəkək. Bir kotletmə ya başqa bir ətdən bir yemək pişirdiniz. Belə miqdarda pişirin ki, onu maksimum bir ya iki dəfəyə yiyəsiz. Saxlanmayın soyucularda. Çünki bəzi hallarda çıxardırlar, qızdırırlar, qoyurlar stolun üstünə, tənbəllik eləyirlər, vaxtında onu yığışdırsınlar və artıq bu o gözəl mühitdir ki, orada müxtəlif patoloji mikroorqanizmlər inkişaf eləsinlər. Qayıtsaq, tək dönər deyil, başqa mənbələrlə qarpız, çiyələk indi çiyələk sezonudur. Yenə düşünmək lazımdır, çiyələk harda bitir? Ağacda yox, torpağa yaxın və hər bir o bir mənbə ola bilər, yaxşı yuyulmayanda çiyələkdə kifayət qədər zəhərlənmə verə bilər. Doktor çox düz deyib, pestisitlər bəzi hallarda, nitratlar, pestisitlər həmin qidalarda çox olmasına səbəbdən heç qida toksik infeksiya kimi yox, birbaşa kimyəvi zəhərlənmə də baş verə bilər. Və nəhayət sizin sualınıza qayıtmaq istəyirəm. Bəli, alov özü bəzi hallarda həmin qidaya bəzi kimyəvi maddələr sala bilər. Çünki hansı hallarda? Həmin hallarda o birbaşa həmin alovla təmasda da olanda. Ona görə orada müəyyən məsafə olmalıdır və bir hal açıq alov həmin qidaya toxunmamalıdır. Qaz alovunu nəzərə alın. Qaz alovunu nəzərə alın. Çünki bəzən olur ki, köz dönəri deyə daha çox diqqəti çəkirlər. Həmin o məqamlarda da mı ola bilərmi? Yəni bu közdə də mi baş verə bilər dediyiniz zaman? Elektrik orada enerjidən istifadə olunursa, o bir qədər təhlükəsizdir. Yəni ki, orada hansısa az miqdarda ağır metallar keçə bilər həmin qidaya. Amma birbaşa alov yananda, bəli, həm hər bir karbohidrogen məhsulları yananda, o neft məhsulları yananda müəyyən dərəcədə həmin çirklənmə həmin qidalarda olur. Deyirsiniz ki, müəyyən məsafə olmalıdır. Baxın, bizim dönərxanalardakı məsafə yetərincədirmi sizcə? Bu bir qədər bizim qida təhlükəsizliyi agentliyinə daha ünvanlanan, gigiyenistlərə ünvanlanan sualdır. Biz təbii ki, onlara da bu sual ünvanlayacaq. Cavabı da indən bilirik ki, onlar deyəcəklər, biz monitoring keçirmişdik, standartlara cavab vermirdi, ancaq ölçü götürmək üçün bizim heç bir səlahiyyətimiz yoxdur. Yəni, biz mütləq soruşacaq, amma sizin fikrinizi öyrənmək istəyirik. Mən şəxsi fikrimi bilmək istəyirsə, təəssüflər olsun ki, yox. Çox hallarda mən özüm müşahidə edirəm ki, Bakıda olan dönərxan heç bir sanitar gigiyenik tələblərə uyğun gəlir. Mən olubmu ki, birində görəsiz ki, qaydasındadır? Görmüşəm Almaniyada, Berlin şəhərində. Azərbaycandan gəlir. Azərbaycanda çox az miqdarda, demək olar ki, yox. Buyurun. Mən sizin fikrinizlə razı deyirəm ki, nəzarət yetəri qədərdir və yaxud da ki, səlahiyyəti yoxdur agentliyin. Agentliyin bu sahədə kifayət qədər həm inzibati cəhətdən səlahiyyəti mövcuddur. İnzibati cərimədən tutmuş həmin obyektin fəaliyyətinin məhdudlaşdırılması, istehsalın və yaxud istehsalın ayrı mərhələlərinin, satışın, emalın fəaliyyətinin dayandırılması ilə bağlı. İndi izləyicilərimiz də qeyd edirlər ki, ümumiyyətlə 99% nəzarət olunmur, dönələr pis vəziyyətdədir. Mən az öncə başlayanda da bildirdim ki, agentlik tərəfindən bu sahədə monitoring aparılıb. Yəni 209 nümunədən cəmi 40 müəssisənin 47 nümunəsində uyğunsuzluq aşkar olunubsa, yəni bu 99% demək deyil. O cümlədən də həmin o şəxslərə mən səslənmək istəyərdim ki, özlərinin ictimai nəzarət vəzifəsindən nə vaxt istifadə ediblər? Yəni agentliyə gördükləri nöqsanlarla bağlı müraciət ediblər. Olubmu heç? Tamaşaçılarımız sizə eşidir. Əgər olubsa yazın bu barədə bizə. Yox, olmayıbsa bu barədə də yazın ki, hara, necə, kimə müraciət edəcək? Milli Çağrı Mərkəzi. Biz hər dəfə öz mətbuatda da, öz sosial şəbəkə hesablarımızda da bildiririk ki, rastlaşdığımız hər bir qanun pozuntusu ilə bağlı ictimai nəzarət funksiyamızı yerinə yetirib agentliyə məlumat verəsiniz. Qaynar xətti bir də xatırladınız. Minüt Çağrı Mərkəzi. 1003 Çağrı Mərkəzinə zəng edirsiniz və bir qədər sonra biz onu da sizə təqdim edəcəyik. Mən sizə istərdim digər bir tamaşaçının mesajında qeyd olunan suala da cavab axtaraq. Ekoli olmayan hər hansı dönərxana varmı? Bu məsələyə aydınlıq gətirilməsini istərdim. Mən icazə verir, mən bildirim. Buyurun. Yəni, biz nəzarət qurumu olaraq biz aparmışıq. Yəni, qeyd etdiyim həm 2022-23-cü illər ərzində, həm də 2023-cü noyabr ərzində apardığımız
müəssisələrdə ekol aşkar olunmayan və ya sanitar normalara uyğun olan müəssisələrimiz var kifayət qədər. Bu məsələ də istədi bir aydınlıq gətirir. Nəyi nəzərdə tutur tamaşaçı? Ekoli olmayan dönərxanalar bu nə anlamına gəlir? Bəzi hallarda ekoli ola bilər, tamaşaçılar bilmirlər nədir. Eşerek ekoli bu bağırsaq çöpüdür. Bəzi hallarda indi çox hallarda bunun olmadan bizim bağırsağımız normal funksiya eləyə bilməz. Amma onun bəzi patoloji ştamlar olur, hansı xəstəliklər yaradır və əslində heç bir dönərxanada eşerik ekoli olmamalıdır. Ekoli hardan düşə bilər? Bu indi tibbində aral fekal yolu ilə, yəni ki, hansısa bir dönərçi gedib, üzr istəyirəm, ayaq yoluna, sonra yaxşı əllərini yumub, yenə qayıdır öz işinə və ondan sonra həmin əl, həmin o qidaya deməli, toxunur. O, havadan eşerik ekoli həmin qidaya daxil ola bilməz. Bu sırf sanitar gigiyenik tələblərinə riayət etməməsi nəticəsində mələ, olan bir kontaminasiyadır. Gözəl izah oldu və bir daha düşünmək lazımdır. Bəli, ciddi-ciddi hətta düşünmək lazımdır. Reyhan xanım, biz küçə yeməkləri deyərkən, indi bu günlərim kütləvi zəhərlənmə dönərdən olduğuna görə dönər ətrafında daha çox müzakirə eləyirik. Amma baxın, tələbələrin daha çox üst tutduğu digər qidalar da var da. Biz burada piraşkiləri görürük, biz burada milli fast foodumuz olan qutabı görürük və digər onun kimi qidaları görürük ki, onlar hansı halda təhlükə yarada bilirlər. Yəni, gənclər yaxınlaşır və bunu alıb yeyirlər. Amma nələri diqqət eləməlidir gənclərimiz? Burada istən gənclərimiz əgər bunları yeyirsə, diqqət eləyə biləcək bir dünya... Yaxın tutun zəhmət olmasa mikrofonu. Onlar gəncdirlər, sağlamlıqlarının qayğılarına qalacaq yaşda deyirlər. Ən azından bu riskləri gözə almalıdırlar ki, nə qədər gözətim olsa da, qida təhlükəsizliyim burada düzdür, bəzi nüanslarda deyirik ki, sizin bəlkə nəzarətinizdən keçməmişdi, gözünüzdən qaçıb. Amma belə bir nüans var ki, nə qədər üstə durulsa belə, bir yağda mən əminəm ki, səhərdən axşama qədər ən yaxşı ehtimalda deyirəm, bu 48 saat, 72 saata qədər sürə bilir. Eyni yağda durmadan minlərlə piraşka pişirirlər. Qutab da eyni şəraitdə. Yəni, biz hər nə qədər də istəsək, yenə də gənclərimiz əgər bunlardan istifadə eləyirsə, çox heyif ki, böyük bir risk altındadılar və eyni zamanda bayaq doktorumuzun da dediyinə... Hansı risklər altında? Gəlin sadalayaq. Gənclik çox üçün bəlkə biz bunları daha detallı deməliyik. Aha, əslində günümüzdə özünüz də görürsünüz ki, cinsiyyət dəyişimləri misal çox yayğın şəkildədir. Bunun araşdırmalarda ən çox ortaya çıxma səbəblərindən biri də bu qədər işlənmiş yağların olmasıdır. İşlənmiş qidalı və işlənmiş yağlar və bu trans yağlardır. Bütün qidalarımızın içində zaten trans yağlar demək olar ki, var. Ən qısa mən sizə belə deyim, badam, fındıq, qoz deyirik ki, yin, sağlıqlıdır və insanlar amma onu qovrulmuş şəkildə qəbul edirlər. Qovrulmuş badamdansa, heç onu yeməsə daha sağlam qidalanır. Çünki qozdur, badamdır. Bunun sağlamlığa xeyri tərkibindəki qısa zincirə yağ asidlərinin olmasıdır. Biz onu qovurduğumuz şəraitdə o trans yağı çevrilir. Və bu həm böyümə, beyin funksiyonlarının daha yaxşılaşmasından qarşısını alır. Bizim oradan istədiyimiz effekti almır. Eyni zamanda da piylənməyə qədər gətirib başqa problemlər çıxardır. Hər şeyin təməlində zaten piylənmə var. Piylənmə oldusa, bu hormonal bizim funksiyalarımızın da pozulmasına, xroniki xəstəlikləri, yatqınlığımızı hamısına artırır. Eyni zamanda doktorumuzun dediyinə bir dənə də əlavə olaraq bunu demək istəyirəm ki, ekoli ən çox günümüzdə bu qədər çox mətbəxlərdə çıxma səbəbi sanitar yolla, bayaq dediyi kimi, doktor çox gözəl anlatdı və eyni zamanda sulamalar. Sulamalar göyərtilərin, tərəvəzlərin sulanması bilmirik ki, düzgün sulama şəraitindən təmiz suylama olub. Əslində bəzi araşdırmalar... Sulama deyikdə, yəni həmin o məhsullar əkilərkən... Yuyulma. Yuyulmanı nəzərdə tutursunuz? Doktor, əkilmədən gələk yuyulmaya qədər. Hətta birinci mərhələdə. Bəli, ilk mərhələdə belə. Tarladan süreyə qədər. Bəli, siz məsələn, bəziləri qaça bilər, təmiz su, bilirsiniz ki, hər torpaqlarımızda təmiz su yoxdur. Onlar tonlarla alırlar, sulama işləmlərini eləyirlər. Bu zamanlarda əlavədən biraz dəstək olaraq o suyun içinə qatqı oldu mu, hansısa kanaldan su gəldi mi, bu da çox önəmli bir nüansdır. Və ekolinin də ən çox yayılma səbəblərindən biri budur. Ən azından, mən özüm Ankara Universiteti məzunuyam. Biz orada son kursumuzda elədiyimiz bir araşdırmada da buna yer verilmişdi. Şəhərini çəkməyəcəm. Bir şəhərdə hətta
yaygın şəkildə zəhərlənmələr olmuşdu və bunun ən başlıca səbəblərindən biri E-coli idi. Çünki çox fazlaydı və o araşdırma da bunu deyirdi ki, o zaman sulama vaxtı kanallardan sular çox çəkilib, yəni belə deyək, təmiz su adınla kanaldan gələn su daha çox bitkilərə verir və bitkilərin böyüməsi üçün biz ona çirkli su vermişik. Necə ki, biz indi deyirik ki, pis toxumlardan istifadə olunur. Toxum qədər onun nədən sulandığı çox-çox önəmlidir. Təmiz sudan yox, kanalizasiya suyundan istifadə ediblər demək istəyirsiniz? Bəli. Qatqılı sular olub və doktorun da dediyi kimi sonrasını təmizləməyimiz də çox önəmlidir. Amma mən artıq sosial mediada çox videolar görürəm. Bir qidamızı başa düşürəm, hər kəs təmizləmək istəyir daha gözəl şəkildə. Qidaya o qədər qatqılar qatırıq. Sirkə çox safdır. Sirkə qata bilərsə su ilə birlikdə, məsələn, çiyələk üçün. Durmadan çox fazla miqdarlarda karbonatdır və indi bu dəqiqə ağlıma gəlməyən bir neçə maddələr çox qarışdırırlar. Bitkiləri onun içində saxlayırlar. Bunları nəzərə alaq ki, ən safı sirkə ilə siz sadəcə üstdəki pestisidləri, xırda mikroorqanizmaları, zərərliləri yığışdıra bilərsiniz. Amma bəzi videoların başında biz görürük ki, yazır ki, bununla daha sağlam çiyələk yeyəcəksən, bununla çiyələkdəki zəhəri atacaqsan. Xeyr, əgər o çiyələyin toxumunda bir problem var idisə, onu istəyirsiniz domestosa qoyaq, yenə də bir xeyrini görməyəcək. Doktor, məhz bu hissəni indi TikTokda yayacaqlar ki, domestosa qoyun qidanızı, gəlin ona da diqqət edək. Və deyirsiniz ki, çirkli, birbaşa açıq desək, kanalizasiya suyuyla suvarılan göyərtidən danışırıq. Biz onu, xəbərimiz olmur, alırıq bazardan gətirir yevə və deyək ki, sirkəli suda saxlayırıq. Biz onu nə qədər təhlükəsiz eləyə bilirik? Əslində, E-coli çox tez ölən bir mikroorqanizmadır. Yəni, siz onu bir balca sirkəli suda saxladığınızda belə və düzgün durulama şəraitindən keçirdiyinizdə zaten o gedir. Əsas önəmli olan, biz evimizdə təbii ki, öz əzizlərimizə verdiyimiz üçün o tərəvəzləri daha ayrıntılı şəkildə, hər nüansına fikir verərək təmizləyirik. Çox heyif ki, bir də bunu fikir verək ki, biz 2-3 dəstə göyərti təmizləyirik, amma böyük mətbəxlərdə bir işçinin üstünə çox iş düşdüyü üçün onlar məsələn eyni anda 50-60 dəstəni eyni anda təmizləyir və gözündən də qaça bilər və təbii ki, çox da ayrıntılı eləməyə bilər bu nüanslarımız var. Bir də eyni qaydada əmək bölgüsünü nəzərdə tutur. Bəli, bəli. Əmək bölgüsünə çox fikir verilməlidir. Ən azından bilmirəm, bəlkə yanlış deyirəm, qida təhlükəsizlik də buna dəstək məncə verər ki, belə eləyə bilər ki, bayaq dediyimiz kimi, heç olmasa ətin üstündə duran insan biri olsun, bir aşbaz olsun. Digər doğrama işləmələri və digər servisləri eləyənlər paylaşılsa, hər birinə məsələn belə bir qayda qoysaq ki, 2 işçi minimum işlətməlisən və ən əsas nüans bayaq dediyimiz kimi o əlcəklə pula toxunmamalıdırlar. Bunun üçün də o işçi o yerindən tərpənməməlidir. Belə olsa məncə daha yaxşı qarşılanır. O təbii ki, dönərin qiyməti də qalxacaq. Vacib məqama toxundunuz. Həqiqətən şəxsi müşahidələrimdən gördüyüm məsələ odur. Əldə əlcək var, amma siz dediyiniz kimi pulu götürür. Toxundu. Yəni o əlcəyin hələ geyinməyin hansı bir mənası qaldı? Hələ siqaret çəkdi. Və bu arada E-coli-nin başqa da yayılma səbəblərindən biri göyərtilər torpaqla çox təmasda olan tərəvəzlərdir və onları biz gübrə olaraq istifadə edirik. Gübrənin tərkibində E-coli çox yüksəkdir. Onun görə mütləq sürətdə evlərimizdə ayrıntılı şəkildə təmizləyək və buradan da səslənirəm satış məqsədli eləyən hər kəsə mətbəxlərinizdə heç deyilsə düşünün ki, sizin bir yaxınınız da onu yeyəcək. Bir sirkəli sudan keçirsək bu yaşıllıqları daha gözəl nəticə görərik. Su deyirsiniz, amma mən deyərdim ki, ictimai obyektlərdə heç göyərtiləri yumurlar, tərəvəzləri yumurlar və sudan hətta istifadə etmirlər, əgər onu nəzərə alsaq. Çünki istehlak şirkətləri ilə, yəni əgər satışa çıxardacaqsa, o marağında sadəcə onun qiyməti maraqlandırır ki, satsın və belə deyək ki, iqtisadi olaraq özünü fikirləşir. Və mən deyərdim ki, Hindistanda və digər ölkələrdə əslində kanalizasiya yəni sistemi və onlarda suvarılma işlərində təmiz sudan onsuz da istifadə olunmur. Və belə bir tədqiqat var ki, əgər siz baxsaq ki, Hindistanda daha çox insanlar ət yemirlər və vegetarian qidalanırlar və ətdən aldığımız vitamindir B12 vitamini və bu insanlarda B12 vitamini əksikliyi aşkar edilmir. Səbəb olaraq da bu göstərilir. Hər şeyin dozası önəmlidir. Məsəl üçün keçmişdə padşahlar nə ediblər? Ölkəsində olan bütün zəhərlərdən kiçik dozalarda
az-az miqdarda həmişə qəbul edirmiş ki, kimsə onu zəhərləmək istəsə, həmin zəhərə qarşı onda antidot yaransın. Vaksin deyək. Vaksin deyək və Hormezis nəzəriyyəsi bugün ən çox istifadə olunan nəzəriyyələrdən biri də ondan istifadə olunur. Və əgər ki, kimsə az-az miqdarda daim onu istifadə edirsə, onu bir dəfə yiyəndə o onda elə əks reaksiya verməyəcəkdir. O zaman belə çıxır ki, 200 nəfərdən 34-ü təsadüfdür, digərləri artıq onlarda dönərə vaksin var. Bilirsiniz necədir? Biz məsəl üçün bir çox ailələr övladlarının çox təmiz böyüdürlər, hədsiz dərəcədə. Həyətdə oynamağa icazə vermirlər, toz torpağa bulanma, yəni ağzına alma, yəni heç bir mikrobla təmasda olmayan bir uşaq böyüyəndə onun hər bir şeyə qarşı immun cavab olmayacaq bədənində və qəbul elədiyi xırda bir şeyə qarşı onda reaksiya göstərməsi və belə halların rast gəlinməsi daha çox olacaqdır. Biz öz uşaqlığımıza baxsaq, daha çox həyətdə, birlikdə, topda oynamışıq, yıxılmışıq da. Amma indiki uşaqlar hamısı evdədirlər. Analar çox hədsiz dərəcədə təmizdirlər və təmizlik üçün istifadə olunan vasitələr, məsəl üçün Domestosdan söz düşdü, insan üçün təhlükə mənbələrindən bir digəri də davamlı olaraq istifadə etdiyimiz həmin o təmizlik vasitələridir evdə. Çox titiz ailələr var ki, analar uşağın geyimlərini, evi həmişə daim təmizdir, xlorlu maddələri qoyaq kənara, bugün paltarlara yumuşaldıcılar, xüsusi iyi verən belə deyək ki, şampunlardan istifadə edirlər. Bunlar hamısı kimyəvi maddələrdir. Ona görə də bugün uşaqlarda bu qədər çox allergik hallar var. Çünki uşaq o qədər allergenin içərisindədir ki, bilmir ki, hansına qarşı bədənində reaksiya formalaşsın və sizin sözünüzə güvət o göyərtiləri və digər tərəvəzləri bugün çox qatqılardan istifadə edirlər saxlamaq üçün. Ən sadəsi, ən təm, sadə suyun içində saxlayın, ya da duz qatın azca içərisinə. Məsələn, orada sirkədə söhbət ondan gedir ki, bugün tərəvəzdə və digər göyərtilərdə hər birində pestisidlərdən çox istifadə olunur. Tam dəqiq onu göstərən düzdür, tədqiqat yoxdur, amma bəzi tədqiqatlar sirkənin pestisidi aparmadığı və aktivləşdirdiyi göstərir. Amma karbonatın da pestisidi apardığını göstərən heç bir tədqiqat yoxdur. Bugün hamı, belə deyək ki, bir iş açıb özünə, hamı saxlayır sodalı suda, sonra təkrar onu sirkəli suya salır. Sirkəni də hər tərəvəzdə sirkəli suda saxlamaq olmaz. Məsələn, çələyi sirkəli suya qoymaq olmaz. Orada reaksiya baş verəcək və ona görə də ən yaxşısı sadəcə təmiz suyun içərisində saxlamaqdır. Belə çox digər nüanslara fikir verməmələrini. Digərləri ilə bağlı sirkə mi, duz mu? Qərar verək. Məncə duz ən yaxşısıdır. Buyurun. Bir balaca əlavə etmək istəyirəm. Doktor çox düz dedi ki, allergoloji xəstəliklər artıbdır. Onun da səbəbi var. Deməli, Escherichia coli olsun, Salmonella olsun xəstəliyi dərhal üzə çıxardır. Amma çirkli əllə, yaxşı sanitar gigiyena qaydaları gözləmədən başqa infeksiyalar da keçir, parazitlər keçir. Və hal-hazırda bizə də çox müraciət edən xəstələri aylarla, illərlə davam edən allergiyalarla. Yoxlayırsan qanı, yoxlayırsan nəcizi, orada ya askarida, ya lambliya ən çox indi yayılan bir. O da hardan keçir? Həmin o yaxşı yuyulmamış pomidor, xiyar və s. deməli yeməklərdən. İkinci hal, çox düz dedik ki, allergoloji xəstəliklər artır. Uşaqlarda hamısı bir steril şəraitdə saxlananda, o da düz fikirdir. Məsələn, keçən əsrin 50-60-cı illərdə Amerika Birləşmiş Ştatlarında belə varlı ailələrin uşaqlarında kəskin autoimmun xəstəliklərin sayı artıb, xüsusən qeyri-spesifik xoralı kolit. Nədir? Sonra tədqiqat apardılar ki, həmin ailədə qabıyan maşınlar istifadə olunur. Demək olar ki, bütün qab-qacaq sterildir və ondan sonra uşaqlara düzgün immun cavab yaranmır. Bəli. Ona görə tam steril şəraitdə uşaqları saxlamaq lazım deyil. Bizim bağırsaqda normal mikroflora olmalıdır. Amma eyni zamanda nə salmonella, nə lambliya, nə patogen Escherichia coli sizə heç halda xeyir vermir. Baxın, indi bu ana dək müzakirə edirik. Bizi izləyən tamaşaçı deyəcək ki, mən bugünə dək övladımı təmiz saxlayırdım. İndi nə edib? Bıraxın mı küçəyə yeməklərini yesin? Yəni, bu bir ziddiyyət yaranacaq, bir qarşılıq yaranacaq. Mən istərdim, İradə xanım, sizin münasibətinizi öyrənək. Biz bir qədər əvvəl sizdən məhz dönərlə bağlı fikir öyrəndik. Amma bugün ümumilikdə küçəyə yeməklərindən danışsaq, mənzərə bizə nə deyir? Təhlükə altındayıq, yoxsa ümid yerimiz var hələ?
küçə yeməklərinin təhlükəsini, yəni bizim qorxduğumuz məqam budur ki, yəni o zəhərlənmə daha çox bu küçə yeməklərindən ola bilər. Amma bu statistik rəqəmlər əslində göstərir ki, bu qida zəhərlənmələrinin əksəriyyəti mənşət zəminində baş verən zəhərlənmələrdir. Yəni bu da bu onu göstərir ki, yəni istehlakçının özü də yəni məhsulu istehlak edərsən diqqət edərkən diqqət etməli olduğu məqamlar var. Yəni özünün də əməl etməli olduğu, riayət etməli olduğu tələblər var. Doğru qeyd edirsiniz, amma bir məqam var. Siz dediniz kimi, əgər vətəndaş özü həmin o səhlənkarlığı verərsə, zəhərlənənlərin sayı 2 və 3 olacaq. Amma həmin o iaşə obyektlərində, həmin o müəssisələrdə artıq kütləvi zəhərlənmə olur. Ən azı 34 nəfər məsələn. Yəni bu incə məqam da var. Baxaq. Buyurun davam edin. Bəli, yəni burada sadəcə ola bilər ki, indi siz deyirsiniz ki, yəni bir dənə ictimai yaşayış müəssisəsində hər hansı bir zəhərlənmə olanda burada 34 nəfər zəhərlənmə baş verir. Yəni bu da əslində bu yəni onu göstərir ki, ictimai yaşayış müəssisələrinin sayında ola bilər ki, bu hadisələr çox nadir hallarda baş verir. Sadəcə olaraq bir hadisənin baş verməsi ola bilsin, kütləvi bir zəhərlənmə ilə nəticələnir. Amma yəni dediyim kimi, bu zəhərlənmələrin daha çox sayı, yəni daha çox zəhərlənmə ehtimalları məişət zəminində baş verən zəhərlənmələrdir ki, yəni ona görə də istehlakçılar daha çox indi küçə yeməklərini yeməkdən ehtiyat eləyirlər ki, yəni ola bilər ki, zəhərlənmə ehtimalı baş versin. Amma ən çox elə evin içində də özlərinin riayət etməli olduğu məqamlar var. Məsələn, Ümumdünya Səhiyyə Təşkilatının bundan bağlı qızıl qaydaları var ki, nələrə riayət olunmalıdır. Bayaq az öncə danışdım bu barədə ki, yəni bu deyək ki, çiy məhsullarla bişmiş məhsullar ayrı olmalıdır və yaxud da hazır bişmiş məhsullar uzun müddət otaq temperaturunda saxlanılmalı deyil. Xanımın da qeyd etdiyi kimi, yəni hətta məhsulu deyək ki, təmizlənmək üçün, yumaq üçün istifadə olunanda da təhlükəsiz sudan istifadə olunmalıdır. Yəni ola bilər ki, məhsulda hər hansı bir problem olmasın, amma suyun özünün çirkli olması məhsulun çirklənməsi ilə nəticələnə bilər. Və deyək ki, bu quş əti məhsullarıdır, yəni toyuq ətidir, bal ətidir, bunların yəni termiki emalına xüsusi diqqət yetirsinlər, yəni lazımi temperatura qədər yəni bişirməni təmin eləsinlər. Xüsusilə də kebab məsələn bişirərkən daha çox yəni bu fəsadlarla ət kebabı yesinlər deyirsiniz yəni. Yəni kebab bişirilməsi zamanı ola bilər ki, məsələn, hansısa bir deyək ki, buxarda bişirərkən bərabər şəkildə, yəni istilik paylansın, amma kebab bişirilərkən deyək ki, ola bilər ətin müəyyən bir hissəsinə istilik yaxşı keçməsin və bu da məhsulun çiy qalmasına və nəticə itibarilə istehlakının İgid canlı kebab qanlı devcilər razılaşmırsınız demək. Yəni bugünümüzdə xeyir. Bugün o qədər də keçərli deyil evet. Artıq bu misal. Rəhim bəy, sonda siz tutacaq, hər kəsin fikrini öyrənəcəyik sona doğru. Amma məhz o 34 nəfər sağlamlığı ilə ciddi risk edib deyək ki. Nə yaxşı ki, onların bugün vəziyyəti yaxşıdır, evə ailələrini yanına buraxılıblar. Amma bugün onlara hüquq nə deyir, nə qədər yanlarındadır? Onlar bununla bağlı hər hansı bir iddia qaldıra bilərlərmi? İddia qaldıra bilərlər. Məsələn, bir və mülki də, bir də cinayət məsələsindən bağlı. Əgər cinayət isə o məsələ ilə bağlı hüquq mühafizə orqanlarına işləyir. Amma mülki də, yəni hər hansısa bir kompensasiya və dəymiş zərərlə bağlıdırsa, bununla bağlı məhkəməyə müraciət eləməlidirlər. Məhkəmə qaydasında özləri iddialarını qaldıraq kompensasiya tələb edə bilərlər. Orada bir problemli bir şey yoxdur. Bu hansı halda, yəni mümkündür, hansı halda? Təbii ki, əvvəlcə sübut olmalı ki, onlara dəyən zərər həmin qurum və yaxud da təşkilat tərəfindən deyib. O zərər müəyyənləşdirdikdən sonra hər hansısa bir şey əllərindəki bir sənədlə, əllərindəki bir sübutla gedib iddia qaldıra bilərlər. Təbii ki, bizdə məhkəmə hüquq praktikasında mənəvi təzminat, yəni səmmi desəm, yəni tam da düzgün işləmir. Yəni necə düzgün işləmir? Çünki hesablana bilən bir şey deyil. Və praktikada işləmir. Və məsəl üçün bizdə anglosaxlı məhkəmə sistemi deyil də, Amerikada kimi duraq deyək ki, 1 milyon təzminat istəyirəm. Bu məsələ ondadır. Niyə görə biz məsələ xəbərlərdə oxuyuruq ki, xarici ölkələrdə bəlli bir məbləğdə təzminat davası açdı və yekunda məhkəmə onun xeyrinə qərar verdi. Necə olur onlarda hesablama mümkündür, amma bizdə hesablama mümkün deyil. Orada nə baş verir? Orada, və hətta bu xəbərləri bizim cəmiyyətə bəzən biraz dodaq qaçdı üçün təqdim edirlər. Birincisi bizdə o qədər hüquq sistemimiz fərqlidir. Biz Roman German hüquq sistemiyik, onlar Anglo-Saxon məhkəmə. Orada president hüquqa əsaslanır. Yəni illərlə, nəsillərlə boyu hakimlərin verdiyi qərarlara əsasən hakimlər baxaraq ona bənzər bir qərar çıxardılar. Amma bizdə Roman German hüquq sistemidir. Yəni belə
daha da dəqiq insanların anlaması üçün qanunşünaslıqdır, hüquqşünaslıqdır. Yəni, hüquq əslində əsl hüquq oradadır, anglosakson hüquq sistemindədir. Yəni, biz filmlərdə baxırıq, görürük ki, vəkil çıxır, hüquqşünas çıxır, məhkəmədə bildiyiniz o teatr kimi də yəni, müdafiə edir, hakimi inandırmaya çalışır. Çünki orada məqsəd birinci hakimi inandırmaqdır ki, bu günahı var ya, yoxdur. Amma bizdə elə deyil. Bizdə hətta ona ehtiyac yoxdur, hakim inanır. Düzdə, hakimi təbii inandırmaq da lazımdır. Həmçinin qanunlara əsasən əsaslanırıq ki, məsələn, filan maddəyə əsasən biz haqlıyıq, filan maddəyə əsasən belə olmalıdır, beşmən olmalıdır. Bizdə qanunşünaslıdır daha çox. Amma anglosaksan... İstinad nöqtəmiz qanundur, daha doğrusu ifadəmizi belə seçirik. Məsələn, siz o Amerikan şunolarında o vəkillərin arxasındakı o kitabları görürsünüz. O kitablar heç biri hamısı məcəllələr deyirlər. Onlar məhkəmə qərarlarıdır çoxdur. Yəni, demək olar, hamısı məhkəmə qərarlarıdır. Orada heç o qədər, ümumiyyətlə, məcəllə yox. Məsələn, İngiltərənin özünün konstitusiyası yoxdur ki, yəni, bu ölkə bəs necə yaşayır? Yəni, sadəcə onlar hüquq sistemi fərqlidir və o hüquq sisteminə uyğun davam edirlər. Bizdə biraz başqacadır. Bizdə almanlardan götürmüşük. Yəni, almanlardan da problemimiz odur ki, almanlardan götürsəkdir, bizdə götürsəkdə, o birinci ruslar götürürlər. Biz də ruslardan tərcümə eləmişik. Ona görə biraz hərdən birdən baş ayaq çıxırlar. Hüquqi yardım aldıq, bəs sosioloq tövsiyələri alsaq nələri bilməliyik? Ümumiyyətlə, yəni mən bayaq müəyyən məqamlar toxundum. Bilirsiniz, yəni burada bu bayaq biz müxtəlif fikirlər səsində yenə ziddiyyətli məqamlar var. Mən o ziddiyyətli məqamların açar nöqtəsi ardıdır, onu toxunmaq istəyirəm. Bilirsiniz, yəni mənə elə gəlir ki, maarifləndirmə tək yəni belə deyək də bu dənərxana şəbəkəsi və yaxud restoran kafe şəbəkəsi ilə bitməməlidir. Həm də deyək ki, məişə səviyyəsində problemlər varsa, statistika onu göstərirsə, o istiqamətdə də bir deyək ki, müəyyən maarifləndirici tədbirlər aparılmalıdır və ümumiyyətlə tək ondan deyil. Məsələn, deyək ki, mən bir məqama diqqət çəkmək istəyirəm. Yəni siz istifadə olunan ləvazimatda da, yəni bir görürsüz ki, onun tərkibi, deyək ki, onun reaksiyaya girib-girməməsi, yəni bunu deyək ki, mütəxəssislər daha yaxşı bilirlər. Bu da biz görürük ki, avadanlıqların bəzilərində görürük ki, onda da problem var. Yəni bu problemlər birinci aradan qaldırılmalıdır və ümumilikdə bizim təklifimiz, tövsiyəmiz bundan ibarətdir ki, biri araşdıraq. Görək ki, yəni niyə görə biz deyirik, vaxtaşı, hər dəfə yəni zəhərləmə olanda biz bunu qabardırıq, amma yəni sonra da problem sanki unudulur və təkrar biz o mövzuya qayıdırıq. Düzdür, qida təhlükəsizliyi agentliyinin yəni fəaliyyəti var, yəni davamlı monitorinq aparılır və ictimai nəzarətdə problem var. Bax, bir sosioloji problem budur, başda sosioloji problemdir ki, yəni biz bugün, inanırsınız, bugün dinləyəcəyik, sabah dinləyənlərin bəlkə böyük bir 70% gedib o dönərdən qidalanacaq. Demirək qidalanmasın. Amma yəni o tərkiblə bağlı sorğu olacaqmı? Yəni o ayrışəndə deyək ki, bizdə insanların çoxunu qiymət maraqlandırır. Biz başa düşünəndə, yəni biraz indi büdcə ilə bağlı ümumiyyətlə orta statistik deyək ki, göstəricilər Avropanın müqayisədə bir qədər aşağıdır. Bəzi ölkələrin müqayisədə məsələn nisbətən yuxarıdır. Bu başqa bir mövzudur. Amma qaydaq dönərlərimizə. Bəli, qaydaq dönərlərimizə aydın məsələdir. Yəni digər tərəfdən də ki biz deyək ki, o hətta deyək ki, o qiymətlə bərabər o keyfiyyəti təmin. Yəni ucuz olması onu o demək deyil ki, yəni keyfiyyətsiz olmalıdır. Ola bilər ki, yəni o qiymət endirimi ilə, yəni bu sosial bir marketinqdir də, yəni əhaliyə onun sərf elədiyi əhaliyə uyğun bir qiymət təklif edirsən, amma keyfiyyətli təklif olduqda yəni satış da artır. Bu bir bunun sosial iqtisadi yanaşmadır. İkinci bir tərəfdən də deyək ki, müştəriyə münasibətdə bayaq bir vurğuladım, yəni o məsuliyyət hissi artırılmalıdır. Maarifləndirmə bu istiqamətdə getməlidir. Mən qida təhlükəsizliyi agentliyinə təklif edirəm ki, o konseptual olaraq biz bu məsələləri bilirik, xüsusən deyək ki, sosial gigiyena, tibbi sosioloji əsaslandırmanı o istiqamətdə biz deyək ki, müəyyən o sloganların, pankartlarının deyək ki, müəyyən o təbliğatı videoların hazırlanmasında da yəni yardımçı ola bilərik. Yəni burada bir tək maarifləndirmə deyək ki, biz bunu eləməyin və yaxud bu pisdir deməyin, hamı deyəcək bəli, haqlısınız. Amma deyək ki, onu şüura, düşüncəyə, bir sosial psixoloji effektlə yeritməyə bacarmalıdır. Yəni kütlə effekti yaradılmalıdır. İnsanlar bu şüurlu olaraq bunu həm dərk edib qəbul etməlidir, həm də deyək ki, o prosesə doğru biraz deyək ki, ictimai məsuliyyətlə yanaşmalıdır. Bu halda ictimai qınaq, ictimai nəzarətlə tamamlanacaq. Və son dəqiqələrimizdə, son 3 dəqiqəmiz qalıb. İstəyərdik ki, sizin tövsiyələri eşidək. Bizim tövsiyəmiz ondan ibarətdir ki, bu qida təhlükəsizliyinə nəzarət 3 tərəf olmalıdır. Dövlət nəzarəti, ictimai nəzarət və sahibkar. Yəni, burada əsas yük düşür sahibkarın üzərinə. Sahibkarımız burada işlədiyi sahənin tələblərini bilməlidir. Yəni biz bildiyimiz kimi bir sahibkar bizə sadəcə biznesmen kimi çıxış edir, əsas gəlir əldə etməkdir. Yəni digər tərəfləri gözləmir. Bunu biz apardığımız nəzarət tədbirlərimiz zamanında məsuliyyətlərini unudur belə deyək. Bəli, məsuliyyətlərini unudur. O cümlədən ikinci məsələdə vicdanlı olmalıdırlar bu məsələdə.
Digər tərəfdən ictimai nəzarət vurğuladığımız kimi, yəni ictimai nəzarət əsas vacib olandır. Çünki işi nə qədər sahibkarın vicdanına buraxa bilərik? Bəlkə orada qaydalar daha sərt olmalıdır, tələblər, öhdəliklər daha sərt olmalıdır ki, məsuliyyətini dərk eləsin. Məsələn, burada aşkarladınız ki, nöqsanlar var, müəssisə bağlansın, nöqsan aradan qalxandan sonra fəaliyyətini davam etdirsin. Bəli, yəni sahibkar gözləməlidir ki, gəlsin orada zəhərlənmə olsun, yoxlama aparılsın, yoxlama onu fəaliyyət dayandırılsın, ona tələblər bildirsin. Halbuki o tələblər əvvəlcədən bildirilmişdi, məlumat yox, deyil. Yox, o məqamı qeyd eləmirik. Məsələn, siz dediniz ki, mütəmadi olaraq planlı şəkildə yoxlamalar aparmışsınız və bu müəssisədə aşkarlanıb ki, onlar sanitar qaydalara əməl etmirlər. Əməl etmədiyi üçün müəssisə fəaliyyətini dayandırsın ki, sonra da 34 nəfər zəhərlənməyəcək və sonra da nə vaxt ki, o qaydalar aradan qalxarsa fəaliyyətini bərpa eləsin. Bunu işləyə mexanizmi gətirmək olarmı? Bir dəqiqə vaxtınız var. Bəli, qanunvericiyə əsasən bir müəssisənin fəaliyyətini dayandırmaq üçün orada müəyyən hallar olmalıdır. Bir, yerində aradan qaldırılması mümkün olmayan nöqsan olmalıdır. İki də ki, həmin o nöqsanlar gələcəkdə və indiki dövrdə insanların həyat və sağlamlığına, dövlət təminatına ziyan törətməlidir. Yəni bu hallar olduğu halda məhdudlaşdırıcı qərar verilə bilər. Belə qərar varmı deməli? Var deməli. Bəli. Aydındır, biz sonda Naib bəyin fikrindən çıxış eləyərək deyirik ki, məhsulun ucuz olması heç də onun keyfiyyətsiz olmasına əsas vermir, amma bir qədər də geniş baxanda qiymətləri hesablayanda düşünürük ki, bu heç də ucuz deyil, çünki bir dönərin içində nə qədər qida olur ki, biz deyirik ki, ucuzdur. Bəlkə həmin vaxtda həmin tələbənin cibinə uyğundur, amma heç də ucuz deyil ki, onu keyfiyyətsiz eləyəsiz və ümumiyyətlə əgər bir vətəndaş yaxınlaşıb bir mağazadan nəsə alırsa, yemək istəyirsə, o zaman o düşünməməlidir ki, görəsən aktanın bu barədə qərarı nədir? Görəsən sertifikat varmı? Görəsən icazə varmı? Görəsən standartlar nədir? Vətəndaş bu qayğılardan azad olsun deyə dövlətin müvafiq qurumları var və o strukturlar mütləq işləməlidir, çalışmalıdır. İndiki halda isə bizim üzərimizə düşən ümumdə vəzifə sağlamlığımızı qorumaq, qidamıza riayət etmək, nəzarət etməkdir. Gələn həftə yenidən görüşəcəyik, fərqli mövzuda görüşəcəyik. Hələlik. Sağ olun.